Abbas. Nəhayət. Əla. İnan bu mahnını biz orada sabahınız xeyir olsun. Yeri gəlmişkən biz də salamlaşmamışıq. Bərəkətlə. Orada dayana bilmədim Zahar. Bu mahnı maşallah trenddə. Özünə nə maraqlı çəkilişlər olur. Həkimlərlə, hər kəslə. Mən dayana bilmirəm. Sənlə də olmalı. Mütləq. Əsr simiyə düşən mahnıdır. Rəqs olması mahnıdır. Son vaxtlar. Hamı maraqla. Balacalar bizdə evdə. Müğənnilər bizə bir çox müğənnilər. Dedim ki, Zahar, gəl mahnı ilə. Gedə gəliyə deyən. Gəşən yolda bu hissəsini də Ramin bizim üçün kəsər. Amma bir də təkrar olar da zəhmət olmasa bu mahnı. Onlar doyunca oynayaram da. Xoşun gəldi mahnıda. Ara baxırsan bu mahnıda. Zahar, sən səssin. Ümumiyyətlə, hər zaman sən musiqi duyumun, anlayışın, bu tamaşaçılar da görür. Yəni, çox sevirsən də musiqini. Eşidəndə dedim Zahar, nəhayət ki, arzuna çatdı ki, elə bir o qalmışdı içərində, daxilində ki, mən haçansa səsimi görsətməliyəm. Bilsinlər ki, mənim doğrudan da gözəl səsim var. Çox sağ olar. Məncə davamlı olsun. Ürəyimiz açıldı. Akşinim. Mikrofon. Ay, müşə istəyirsən gəlin. Akşinim. Sabahınız xeyir olsun. Canım gözüm. Sənətkarım. Nə tərsən? Sağ ol, mən də sabahınız xeyir olsun. Akşinim qrupumuza da eşq olsun. Maşallah. Olsun, şəhər olsun. Aynur xanım da salamlayın. Deyirəm Zahar müəllim, ged-gedə stol böyüyür. Maşallah. Adamlarımız da çoxdur bu günlər. Yəni, günahın ürəyi o qədər genişdir ki. Hamını dəvət edir, deyirəm, bax, bunun yeməyi var, işməyi var. Hələ siz bugünü görəsiz. Bugün kimlər gələcək bizə? Bugün nələr olacaq? Bugün nə sürprizlərimiz var? Dünənki efirimizdən hələ də danışılır. Dünən axşam öz TikTok səhifəm çox kiçikdir. Balaca bir video paylaşdım. Artıq 100 mini ötüb baxışlar və bir çox səhifələr paylaşıb. Buradan təşəkkür edirik. Arzu və Aslan xoşbəxt olsun. Dünən nişan mərasimi baş tutdu Zahurla günaydında. Bəs bugün nə baş verəcək? Ekrana yaxın əyləşin. Gününüz xeyirli, uğurlu, ruzulu, bərəkətli, sağlıqlı, xoş anlarla dolu keçsin. Çox danışdım, gedin çaya qalın. Deyirəm, sən güləndə həmşə sənə yaraşır. Ver gəl! Tanrım bizi bu dünyanın tehdidi.
Geçen bir duet. Dalı gelir elə, dalı elə gəlir. Dilinə düşünüyor artık. Biri səni görəndən, səni sarıdırəndən, elə sənə dönəndən, dəli oldu getdi. Oldu, oldu. Hələ bir dənə də mahnı. Dəli olala gedirlər. Tək sevgidən dəli ola. Ürəyim, dəli olala gedirlər. Düşmənlər də dəli olur. Nə ki sevgi, ürəyim. Elə düşmənlər dəli olur, gedir. Buna bak. Aşı, düşmən deyəndə ki, onsuz da bir elə bir camiyədir ki, hara fırlansan, hara hərlənsən, gəlib bir-birindən qarşı-qarşıya çıxırsan. Böyük düşmənçilik olmur ki, yəni, belə, məncə burada böyük düşmənçilik. Göz götürməməzliyi deyilsin, düşmənliyi deyilsin. Ay, sağ ol, düşmən, bizim bir düşmənimiz var. Bəli. Hayınlı, göz götürməməzliyi. Tək musiqiçilər, müğənnilər içindədir. Yəni aparıcılar içində. Hər yerdə var. Həkimlərdə yoxdur. Bəli, bəli. Müəllimlərdə yoxdur. Söhbət Zaur müəllim getdi. Əgər kollektiv varsa demək ki, var. Deyir ki, bütün sahədə, istəyir dövlət işində işləyənlər, məsələn, deyir, hər bir sahədə bu var. Bunu daha yaxşı Yalçın bilər. Yalçın, götür mikrofonu, sən də salamla tanış. Amma Aynuru belə danışmağında baxmayın, Aynur düşmənçilik aparan adam deyil. Deyil. Bilirəm, Aynurun ürəyini tanıyır. Aynurun ürəyi çox yumuşaqdır. Hirslənir, 5 dəqiqə sonra zəng eləyir. Nə bürcüdür Aynur? Qız bürcü. Kişilərlə qadınlarda fərq var, bürclərdə. Mən ümumiyyətlə, hər zaman demişəm, mən bürclərə çox inanıram. Biz də onların xəsiyyətini, xarakterləri, mən məsəl üçün qarşıma çıxanda deyirəm, Aynur salam, deyirəm, bürcün nədir? Görün bu insana salam verməyə dəyər, yoxsa istəyir qadın. Biz soruşmamışdı. Yox. Aynur, sən onda sentyabrın 7-si. Biz ondan niyə soruşmamışdı? Avqustun 27-si. Mən də sentyabrın 7-si. Sentyabrın, hə. Mən sentyabrın. Qız bürcləri öz işində, gücündə, təmizkar olurlar. Öz ailələrin, evladları. Ən gözəl şeylər başlayacaqlar. Təmizkar deməzdim. Mənim şkafım əgər qaydasında deyilsə, mən evdən bayıra çıxa bilmirəm. O artıq bir xəstəlik həddindədir. Hədə o təmizləyər riayət. Ya başqa bürclər çirkli olurlar. Yox. Pinti olurlar. Amma evdən çıxanda beynində fikirləşir ki, mənim şkafım dağınıq qaldı. Mən geri qayıtmalıyım. Dünyada balıqdan təmiz bürcü yoxdur. Balıq bürcləri kimi. Günay, bizim bürcümüzlə balıq, bir də xərçənglərin dostluğu. Yəni, gözəl olur. Bəli, yəni, davasız, şavasız. Balıqdır, nə bilim, hələ yola gedirik. Olmur, balıqla görsən, deyirəm də, balıq. Sən qırcın nədir? Bürcünüzü tərifləriz, əqrəbəm. Bilmiyorum, valla bilməmişim. Sən ana, Niyamın bürcü nədir? Nə bürcüdür? Bilmirəm. Deyən görüm, Niyamın adı günü nə vaxt idi? Dolça ilə tutar, axı. Dolça ilə tutar. Doğru. Tutmur əzim, valla. Balıqla qız bürcü. Görürsünüz necə maşallah. Bəs o dolça da gözə gəlməsin, xoşbəxtsiz. O elə olmur ki, biri o dolanda, biri su olmalıdır. Elə olmur. Bedirdin kinli deyil. Qaşları nətər qalxıyonam. Sol qaşı burdan nətər qalxıbsa, az qalır saçına deyəm. Telefonun kodunu dəyişmişsən, hə? Bəs niyə girmir? Zaur, açıldı. Dəfələrlə Aynur xanım yanında Niyamın adını çəkiblər. Aynur xanım deyib ki, o mənim zamanında dostum olub. Mən onun haqqında neqativ nəsə deyə bilmərəm. Çörək kəsdən adam. Hər kəs, Zaur, hər kəs bunu bacarmaz. Bizlə heç vaxt itirmək olmaz. Yox, bilirsiniz, yəni, Zaur, əgər çörək kəsmişsə, çörək qiymətmək. 15 fevral dünyaya gəlib. Dolçadır da. 15. Onda balıqdır. Yox. Balıqdır. Balıq deyil. Balıq deyil. Sən onu nətər əldən bıraxmışsan o balığı? 15 fevral nədir? Balıq. Yox. Yox, balıq 22-sindən başlayır. Hə, o dolçadır. Mənə doğum günü açandı. Fevralın 26-sı. Fevral. Niyamı da buradan salamlayırıq. İnşallah ki, ay, salam. Xoş geldin, Ekim. Xoş geldin. Xoş geldin, Ekim. Xoş geldin, Ekim. Qonaqlarımızla bir salamlaş günən. Tanıyırsan ilkini də, Aynur, hə? Sababınız xeyir olsun. Xoş gəldin. Gününüz uğurlu olsun. Çox sağ ol. Hə, harada eləşək, neyəyək? Gəl eləş burada. Gülüş o hardan gəlir belə. Mən elə gəldi ki, ilkin sanki kimisə farodi elədi. Yox, yox, ilkin. Olur, yəqin o qədər rəsmi məclislərdə olub ki, vərdiş verib də, belə o qaltanlı səs əmələ gəlir, artıq o deyirlərə səs mazollaşır. Yox, ilkinə də parodi eləyir, sağ ol, parodiyalar eləyir. Tanıyam ilkini. İlkinin uşaqlıqdan tanıyam. Yaxşıyam, çox sağ ol ilkin. Sən necəsən? Yaxşı olasız. Yaxşı sən? Bayaqdan qapıdayam da, açan yoxdur qapını. Niyə? Qapı açıq idi axı. Yox. Doğrudan? Valla. Qaqonda məsləhət belə olub deyər.
Bəzi adamlar var ki açıqdır, bəzi adamlar var ki gedib açmalıyıq. Yəni ona görə. Aynurum, sər-sər sənin o gözəl avazını eşidək də. Sən bilirsən ki, mən səni çox istəyirəm, mən Niyamı da çox istəyirəm. Mən bir dənə xasiyyətim var, mən... Bilirsiniz ki, özə səhər programında mən xoşlamıram da qanqaraçılıq olsun, o ona, bu buna ən sevmədiyim bir şeydir. Ən sevmədiyim bir şeydir. Amma məsələn, mənim bir dənə xasiyyətim var ki, kim kimlə düşməndirsən, mən hər ikisiylə də dostluq münasibətini saxlayıram. Yox, bilirəm də, bilirəm də. Bilirəm, bilirəm. Bax, bütün dostlarımı istəyirəm, işi də, gücü də, ruhsu da, bərəkəti də, bol olsun, çox olsun. Vallah Günay, bir söz deyim, mənim dostum haqqında, dost dediyim insan haqqında, mənə küsədə danışmaq, haqqında nəsə xoşa gəlməz bir söz, Allah haqqı mən narahat olurum. Bilirəm, məndə də o xasiyyət var, qız bir cürlüsü səhətləri. Bilirəm, o adam mənə düşməndir, məni sevmir, bəlkə də alacaq olsa belə. Amma mənim ona bir dənə nəsə xoşa gəlməz, mən narahat oluram. Ki, niyə belə eləyirlər, niyə belə danışırlar, niyə bu sözü deyirlər. Amma Allah hamının ürəyinə görə versin. Amin, inşallah. Biri səni görəndə. Dilinə düşüb artıq. İlkin, hər şey təzə. Ürəyin nə istəyir? Çəkim sənin üçün yiyə bax. Yeah.
Bu sancaqdır, hə? Utanmağım gəlir. Götür də mikrofonu var orada. Sənə sarılmağım gəlir. Utanmağım gəlir. Sənə inanmağım gəlir. Həsrətinlə sevişib. Mesajdır, mesaj. Utanmağım gəlir. Hə, deməyə utanmağım gəlir. Utanmağım istəyirəm. Utanmağım gəlir sözü qəşəngdir, tapıntı kimi. Adamın məsələn yeməyim gəlir. Müəllimə rəhmət eləsin. Allah rəhmət eləsin. Mən bir mahnım var idi. Nadir Əzimovun bəstələdiyi. Yandırıb kül etdin məhəbbətimi. Alıb rüyaların əlindən məni. Adını qəlbimdən denicə silimsin. Yəni maraqlı tapındı da. Orada dilim adam deməsə yeməyim gəlir, içməyim gəlir, içməyim gəlir, yatmağım gəlir, amma utanmağım gəlir. Utanmaq gəlirsə gəlir də. Utanmağım gəlir sözünü dilə gətirmək maraqlıdır. Dilim var idi. Deyir də həmişə rəhmət yoxdur. Mahnında nə qəşəng dilim. Nadir Əzimov bəstələmişdi. Yəni maraqlı sözlər olur musiqilərdə mahnılarda. Gedək qaxınaşaq. Dur gəl. Dur gəl. Siz bir söhbətləşin. Biz gəlirik. Gələnlərimiz var. Ay, açırsan? O gələcək bu gün. Bəli. Ha! Azərbaycan torpağında, torpağında. Azərbaycan torpağında, torpağında. Azərbaycan torpağında, torpağında. Niyamədin müəllimi də burdan salamlayırıq. Bizim görkəmli sənətkarı. Öpürük, barımıza basırıq. Amma bu gün o adam bura gələcəksə, mən sənə demişəm, sənə mükafat verəcəm. Mənə mükafat verəcəksin. Hədiyəm var, həbəs nə? Nə hədiyəsidir? De, o gün qızım... Onu gedəcək. Bunu kəsdilər. Bu hissəni kəsdilər. Reklamda olmaz onu demək. Yaxşı, onda ora deyim də, onun ora. Deyim. Ha, ora deyim. Çünki kəsəcəklər. Ha ha. Aha. Aha. Varımdır, sağ ol. İstəmirəm. Ha ha, onu olar. Əsas məsələ dənən elə odur da, səssiz desə də dodaqdan yaxşı oxuya bilirəm. Uşaqlıqdan xoşum gəlir, kimsə səssiz baxım onun nə dediyini anlayır. Assalamun əleykum. Ooo, Rüfət Axundan özdə tək gəlmir. Xoş gəlir. Olar əcəb də olar. Xoş gəldin. Təki sən gəl bu qapıdan içəri gir. Təki siz gəl, salam əzim. Bacıoğlu. Maşallah, sizdə də bacıoğlu, dayıoğlu, qardaşıoğlu, biboğlu, o qədərdir ki. Biləcək səndən məsələdir. Xoş gəlmişsiniz, gəl. Onu o gözəl oxuyub, deyə onu o gözəl oxuyubdur bu, deyə hə. Sağ ol, tort günüdür, əl salın. Buyurun, tort günüdür. Sağ ol, gələn tort gətirir. Maşallah, kollektivimiz böyüdür, hamıya çatacaq inşallah. Hamı əlində tort. Rüfət yolda mənə deyir ki, mən gətirən tort dağıtdı, ay yey. Maşallah olsun, sarıqı ilə misal səfərdə gəlirik. Səni evə tapa bilmirik. Gəl maşın xarab olur, qaçırsan. Yox, mən rayonda adətən, mən deyim sizə. Bazar günləri mənim Mingəçevir Regional Hospitalda bir neurocərrahım var. Mən hər həftə ora bir xəstə təmənnasız aparıb orada əməliyyat elətdirirəm. Allah şəfa versin. Hər şənbə günü buradan proqramdan çıxıram, gedirəm onun əməliyyatına. O əməliyyat olunur, ondan sonra bazar günü də geri dönüb gəlirəm. Yəni, mənasız yerə getmirəm də, boş vaxt itkisi deyil, bir insana kömək eləməkdən ötür. Özə Rüfət bəy, necə əməliyyat, çox çətin əməliyyatlar. Sırf mən səhər-səhər belə neyrocərrahi, neyrocərrahi, beyin cərrahiyyəsi. Beyində olan o ağır şişlər, hansı ki çox imkansız, heç cür onu əməliyyat elə bilməyən. Hə, yəni ki, sırf bununla bağlı gedirəm. Hansı ki, əməliyyat olunur, durub gedirlər. Bəzən elə ola bilər, deyərlər ki, bazar günü zahır qonaqları görəsən, niyə görə o qonaqlarımı görəcəm? Yox, əstəğfurullah, əstəğfurullah. Bir dəfə gələrdə maşınımız xarab olmuşdu, arabamız, deyəsən. Yox, əvvəl onları bizə qarışdırır. Qarışdırır. Xarab olmuşdu, o boyda maşın yerim var. Gətir bir dənəsini qoy qapıya, deyən ki, Allah xarab oldu, təzəsini sürgünə. Bəlkə bu da təzə. Maşını yoxdur, Zahir. Bəlkə mən düzələmirəm, bu qədər suallar verirəm. Elə, elə. Bəlkə mən düzələmirəm. Sənə bu qədər bağlanıram. Elə belə, elə belə. Elə belə. Hərəkət
etmək üçün vasitə. Hə, yəni bir nə demiş. Stress fəlafir Virginia özlər demiş. Nəqliyyat vasitəsi. Bəli. Yəni. Həmişə maraqlı maşınlar sürmüsünüz, görmüşəm. Mən fərqli maşınları çox sevirəm. Məsələn, mən xoşlamıram da, yəni xoşlayıram ki, o belə qeyri-adi olsun, biraz fərqli olsun. Bilirəm, ona görə görmüşəm. Çox belə maraq gözləzərdən qorusun. Onun arabası var, güzəl mi güzəl, şoförü də var, özəl mi özəl, bastımı qaza, yerində qalar. Əslində mən o klipi, neçə ildir çəkilib o klip? 95-94-da. Mən o klipi dərk eləmişəm çox son vaxtlarda. Ki, sən demə, bu oğlan araba, mən mahnı mən o qədər aparırdı ki, onun klipinə diqqətlə baxmamışdım da. Deməli, biri avarla gəlir, gəmidə, qayıqla gəlir qızın yanına. Biri ən son model araba ilə gəlir. Ən bahalı. Amma bu qayıqla gəlib daha tez çatır qıza. Deyir, nə olsun ki, onun arabası var, maalesef, maalesef ürəyi yoxdur. Ruhu yox, ruhu, yoxdur. Ruhu yoxdur. Ruhu yoxdur, mən qayıqla gəlir, görsən sən də heç bilmirsən. Sən bilirdin onun klipini. Biz hamımız o vaxt arabaya baxırdıq, inansın, mən də o vaxt maçda baxırdım. Siz eləməmişsin o klipi. Sarı, sən də. Mən ən son... Bütün sözlərə mahnı oxuyur, fikir versən, içəri girəndən bütün sözlərə mahnı oxuyur. Fəridin bir dənə mahnı, ilkin Fərid, düz dedin. Fərid nədir? İlkin Fuad. İlkin Fuad. Fərid, Fərid Kərimlidir, gecə, sağ olsun Fərid, gecə bir dostumuz var. Vardı o gün oradaydı, bir gün qabaq. Beşinci günündə Fərid Kərimli, sən Fəridin yanındaydın. Hə, iki mahnı verib. Hə, Fərid Kərimli sosunda sos. Fəridə zəyin vurursan ki, məsəl üçün sabaha bir mahnı lazımdır. De, artıq mahnı hazırdır, 4-5 saatı. İndi hazırdır. Hə, gecə onu oxuyursan. Yox, yox, indi olmuram. İndi nə oxuyursunuz? İndi Bakı haqqında gözəl mahnı səslənir tamaşaçılar üçün. Bugünkü bir əsən ailəlisən, subaysan. Yox, ailəliyəm artıq. Neçə övladın var, valla? Hələ övladım yoxdur. İnşallah, hə, təzə evlənmişsən. Bəli, bəli, bir ildir. Allah nəsib eləsin. Mən o gün telefonla danışanda təbrik elədim. Bax, indi də təbrik eləyirəm canlı canlı. Bütün danışları yığacaq. Təşəkkür edirəm. Əkiz olacaq övladınız. Görək inşallah. Ay maşallah. Ay nə gözəl. Allah nəsib eləsin. Allah nəsib eləsin. Günaygilin nəslində əkizlər çoxdur. Bizim nəsildə yoxdur əkiz. Bizdə tək-tək olur. Amma Günaygildə çoxdur. Amma indi hal-hazırda əkizlər mən çox gözləyirdim ki, bəlkə o sənə də keçmiş olar. Elə olacaq, əkiz özdə əkizlər bürcək. Yox. Bakı haqqında gözəl mahnı səslənir. Oxuyasın da nə Bakı haqqında, onu bilirik. Dən danışa bir görək. Bakı haqqında mahnı, Bakı haqqında mahnı. Oxuyasın da. Mənim bir işi var, onu zorlatın. Sənin işin oxumaqdır, bizim işimiz danışmaqdır. Qoy danışaq da. Əslində bizə danışmaq daha maraqlıdır, amma düzdür, ifalar da rəng qatır da. Gəlin bunu da qəbul eləyək. Sən özün əslən hardansan? Biz əslən Şamaxıdanıq. Şamaxıdan. Bəli, bəli, Şamaxıdanıq. Atam Şamaxıdandır. Bu gün kadrda ancaq sizsiz. Rejissorumuz Sevinç xanım. Eşitdik. Niyə görə soruşdunuz ki onu? Ümumiyyətlə soruşuram. Hə, ümumiyyətlə. Çox Bakı, Bakı deyilsə. Fuad Əhmədovun oğludur. Şamaxıya salamlarsın. Fuad Əhmədov. Aaa. Bəli, mərhum aktorumuz Fuad Əhmədovun oğluyam. Nə gözəl. Rusiyyət komediya teatrında 30 il çalışıb. Aktor truppasının müdürü vəzifəsində. Aktor kimi çalışmıyor? Həm də aktor çalışıb da, bəli. Bu bir dənə atanız var. Fuad Əhmədov. Mən adlarla bilirəm. Uşaqlıqda o tamaşalarda çox görürüm. Sizdən tanıyır adlarla. Fuad Əhmədov. Wikipediyada. Əlbəttə, Şirbalanın məhəbbəti. Onda bu istedad, bu parodiya eləmək qabiliyyəti, aktorluq, müqəmmiliyi ondan gəlib. Yox, mən öz görən kimi tanıyıram da. Aa, hə, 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 hə. Şurasında hamı parodiya eləyib atasından başqa. Parodiya qabiliyyəti bu... Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dəyən görüm, hansı kinoda... Bankir adaxılda bankir rolu. Hacı Baba müəllimlə çəkiləndə. Bəli, bəli, bəli. Ona ilk premierasına mən gəyib baxmışam. 98-ci, yox, 2000-ci ildə. Yox, 98 deyilirdi. Mən tələbə idim onda. Universitet vaxtı idi, bəli. 2000-ci illərdə idi. Bəstəkarı Emin Sabitoğlu. Emin Sabitoğlu, hə, gedib... Əsərin müəllifi də Tamara xanım Vəliyeva. Hə, laf yaxşı. Sən hansısa teatrda işləyirsən? Yox, indi çalışmıram. Amma Vaxtikənd işləmişəm, Musiqi Komediya Teatrında. Vaxtikənd deyilsən, neçə yaşın var ki? 36 yaşım var. Belə çox yaşınız yoxdur. 36 yaşın, ki cəmat 40 yaşında leylini zorla onun bunun arasında... Yəni tələbəli oynuyor. Şirin Asun Seyri portu kəsərdim. Hansıdır, hansıdır? Ümumiyyət tələbəyə sual Hansını deyirsiniz kəsin? Şirin Asun Məsə kəsməyəcək portu. Hansı tortu istəyirsən? Hansını deyirsən? Öz gətdiyini istəyər o 100%. Yaxşı, o şey çalıq uçunda Kamran Fərdiyə şokolad gətirir, yeyir deyir ki, ondan bir dənəsini ver də mənə. Yayımlanır atanızın. Qulaq as. Hansı nəsən? Bundan istəyirsən? Yo, niyə gətir kəsəydi? Sən Allah, sonra yılanların zadın bizi çalar gecək. Hansı? O diyetik deyil. Diyetik de o. Çizkeydir. Çizkeydir. Bilmədiyin şeyi niyə alıb gətirir səmizə qədər? Çox ləzzətlidir. O da qəşən mahnı oxumağı bilir. Bakı haqqında. Gəl, Bakı haqqında mahnı, buyurun. Keç. Bıçaq gətirim, kəsək.
Teşekkür ederim. Merhaba. Ne ətirdi belə vurmuşsan? O mənim öz ətirimdir. Bax. Əlbəttə. Əlbəttə. Gözləyirik. Səbirsizliklə. Tamam, oldu. Gələn var. Gəl. Qapıda gözləyirik səni. Qapıda gözləyirik. Can, sən hələ gəlirəm, öldürəcəm ki. Xoş gəldin. Ya aparıcılığın elə, ya oxuda. Gəl, xoş gəlmişsin. Bu nədir? Niyə belə eləyirsən? Bilmirəm, sağ ol. Təşəkkür edirəm, çox sağ ol. Hələ gəlirəm sənə ki. Hoş geldiniz. Buyurun keçin. Kapıda kalmayın. Dedim beni lijansa da deme. Buna ne olur? Meclislerin kraliçası. Getir de dalını. Gel Leyla Şah. Gel de burada. Ha, sen bilsen sen çalanda benim okumağım gel. Sən gəldim də, tortunu da yaxşı eləmsən. Çox sağ ol. Can. Bunu reklamda soruşaram üstünə nə yazılıbdı. Onu sənə soruşaram. Üstünə nə yazılıb reklamda soruşaram. Bir görüştür derdimizin
Aynış, sağ ol. Baxdım. Mən səni uğurlayacağım. Hə, mən səni mən uğurlayacağım. Yoxsa səni uğurlayacağım. Ona heç ne demə, axıra qədər güləcək dayanmayacaq. Ona heç ne demə. Telli heç ne... Ay Telli, sən başına dönüm. Sən bu... Bir dənə kulağa. Yenə battı. Yenə battırdın. Yenə battı yazar. Mənə bax, o mikrofonu götür. Sən bu belə yaraşıqlı aşıqları hardan tapıb çıxardırsan? Vallahi bu... Ha. Bu Şahin əmsi şəhid olubdu. Allah rəhmət eləsin. Onun da adını buna qoyublar. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Amma çox gözəl aşıqdı Zaur. Baxmayaraq ki, cavandı, amma klassikanı dəhşət. Sən üçün bir dənə bəhmanı çalsın, bay, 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 ruhani çalsın, ürəklə həm də okusun. Mən hiss ki, avazını biraz geri çəkir. Hiss elədim ki, avazını geri çəkirsə bunun çalğısı mükəmməldir. İndi sən onu çalsın, inşallah. Ruhani eləyərsən bugün bir dənə. Əla. Bir dənə ruhani istəyəcəm ondan, canlı canlı. Və sazın qanı? Və otellinin sazı dur. Gəl bura görürüm. Aynur Nürəyə getdi. Hə? Başlayaram. Demə ki, mənə dediyim edir sənə. Yo, yo, yo. Yo, yo. Hələ bilsən, nə olub? Hə? Birazdan deyərəm. Nə olub yenə? Hələ bugün o gələnlər gələcək. Tək deyil, o. Nə danışsan? O nə vaxt üddəşdi? Onu... Nə? Nə vaxt cüt oldu ki o? Ərəbdür. Ən yaxşısı odur ki, öz gözlərindən görəcəksən hamısını. Hazır olun, çaydanımız da qaynadı. Çəkim kənara və baş sponsorumuz Kontakt Toma təşəkkür eləyək. Kontakt təhsil alış-veriş havasıdır. İyulun 17-sinə dək Kontakt mağazalarında nəqd alışda 50% edək indirim, hissəli alışda ilkin ödənişsiz olmaqla smartfonlar və notebooklar 12% televizorlar, məişət texnikası, ev tekstili, qabqacaqlar 18 ay, mebillər isə 24% Üstəlik, komissiyasız təkliflər sizi gözləyir. Bununla bitmədi, Şeşqoşa ataraq məhsul dəyərinin 5, 25 və 100%-ini geri ala və Şeşqoşa ataraq Volkswagen elektromobilini qazana bilərsiniz. Ətraflı məlumat üçün 9660 və ya kontakt.az. Biz, mən indi hal-hazırda istəyərdim finaldan danışım sizə. Əslində, finaldan danışmağa başlayanda fikirləşirəm ki, finalın nəyinlə danışım? Axı, finalı hər kəs tanıyır. Axı, final hər kəsin evinin ayrılmaz bir məhsuluna çevrilibdir. Axı, mən qapı-qapı gəzəndə, məsələn, evinizdə final varmı deyib, hər bir qapını gedib döyəndə, özü qapı-qapı gəzmişəm, elə belə yox. Yəni, seçilsin filan kəsin evinə gedim, çəkilsin əvvəlcədən, nəsə olsun, yox. Direkt birbaşa evlərinə daxil olub və bəzən elə olub ki, insan deyir ki, yox, mənmiş bilmirəm, evimdə finaldır nədir, gedib qapı açmışıq ki, içərisindən final çıxır. Artıq evin yəni, vazgeçilməzinə yəni necə ki o qəndi, çayı, nə bilim, nələri evimizdə, çörəyi belə evimizdə vazgeçilməz biliriksə, final da artıq evimizin bir vazgeçilməzinə çevrilib təşəkkürümüzü bildiririk. Və xüsusi sponsorumuz Kristalex-a təşəkkür etmək istəyirəm. Xanımların sadiq köməkçisi Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyası ilə istehsal olunur. Müxtəlif növləri var. Ən əsası çətin çıxan yağ ləkələrini, çətin çıxan çay ləkələrini asanlıqla aparır. Mətbəxdə daha az vaxt keçirirsiniz və yaxınlarınıza daha çox vaxt ayırırsınız. Və bizim süfrəmiz, bizim süfrə deyəndə ağla nə gəlir? Gözün önünə ilk öncə o göyquşağı rəngləri gəlir belə. Göyquşağı rənglərinin də altında orada soslar gəlir. Məsələn, qırmızıdırsa acılı sosdur, sarıdırsa biraz daha yüngüldür. Pendirli sosdur. Yaşıl, hə, pendirli sosdur. Yaşıldırsa göyərtili sosdur. Yəni, belə-belə adamın gözünün önünə gəlir, keçir, bax, belə lent kimi deyirsən, bəh, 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 bunlar mütləq mənim evimdə olmalıdır da. Qiyməti münasib və dadına da, ləzzətinə də heç nə çata bilməz. Azərbaycan qumonsuzdur, geni modifikasiya olunmuş, heç bir qida məhsulu əlavəsi yoxdur onun tərkibində. Və keyfiyyətində də ki, söz ola bilməz. Təşəkkürümüzü bildirik. Minnətdarıq sponsorlarımıza. Keçək qonaqlarımızın yanına görə. Rüfətinizdən bir dənə qəşəng ifa gəlsin. Gəlsin. Nəyimiz? Bugün hamı qəşəng rəngli geyinib. Ya ağ, ya rəngli. Yox, onu sən reklamda deyək. Bu sürprizdir. Hə, bu sürprizdir. Bunu saxlayın, Rüfətin tək mahnısını verin. Bu sürprizdir, sürprizi saxlayın. O sənin qara gözlərin, sənin olsun, sənin olsun. O sənin acı sözlərin, sənin olsun, sənin olsun. O sənin qara gözlərin, sənin olsun, sənin olsun. O senin acı sözlerin, senin.
Kaçma benden. Senin olsun, senin olsun. Fervane girdi her den. Şemdeki her yirgenden. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Senin al yanakların, senin olsun, senin olsun. O senin bal dudakların, senin olsun, senin olsun. Pervane bilirdi her den, şemdeki her yirgenden. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Pervane bilirdi her den. Her yirgenden. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Senin kara gözlerin, senin olsun, senin olsun. O senin acı sözlerin, senin olsun, senin olsun. Pervane bilirdi her den, şemdeki her yirgenden. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Pervane bilirdi her den. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Sen onu soruşma benden. Senin olsun, senin olsun. Demek görün o gün ne baş verir. Biz Rüfət Axundova zəng vururam programa dəvət eləməyə. Aha, aha. Maraqlı nəsə var? Baxıram ki, telefon açıldı və dəstəkdə Rüfət Axundova mahnı oxuyur. Sən demə toydadır, mahnı oxuya oxuya, orada bütün sözlərini mənə dedi. Valla, o sizin telefonunuzu götürməyə bilməzdim. Elə şeylər var ki, kimsə deyir ki, oxuyurdum, amma elə səhəm var ki, hər birimiz nasıldır ki, onu götürməyəsin. Var olun, Allah razı olsun. Valla, götürməyə bilməzdim. Bu hörmət qarşılıqlı. Arifət, balalar evdə, eşikdə, böyüdülər mi, neçə yaşları var? Allah bütün. Evlənəni, ailə quranı var. Allah ağzınızdan eşitsin. Allah bütün balaları görsün. 14 kızımda da düzdür böylərdə. 12 qaqaşdadır. Amma bu dəqiqə bütün fikrim Bacıoğludadır. İnşallah. Hal-hazırda böyüyən budur. Bacıoğlu postadır. Hə, hə, bu ordan da. Qoy Bacıoğlunu da elan eləyək. Rumi ilə arzu olunası bir övladdır. Arzu olunası bir Bacıoğludur. Mən onu ilk mənə dayı eləyən oğlum. O vaxt ATV kanalda bu vaxtda sujet hazırlamışdı. O vaxt Aydan Axundova. İndi kimi yandadır. Təzə anadan olmuşdur Rumi. Və o mənim klipim bir çəkilib. İgidlərin çox sahibi yerdə. Onda heç 6 aylıq idi. 6 aylıq idi. Ay maşallah. Siz neçə bacı qardaşınız ki? Bir bacı, bir qardaş. Bir bacı, bir qardaş. Allah bütün bacı qardaşları qorusun. Allah qorusun, amin. Allah sizə mərhəmət. Onda şey nəyin düşür sənin? Nicat. Nicat. Xalı oğlu. Hə, o xalı oğludur. O bacı, bu bacı oğludur, o xalı oğludur. Ülkər də dayı qızıdır. Dayı qızıdır. Hə, belə. Qoxumdular da hamısı. Maşallah. Hamısı istedad. Biri idmanda, biri... Sən götür görə bir danışaq. Büyündə ad günüdür. Bugün doğum günündür. Sizin əlimizin günüdür. Happy birthday oxuyun uşağa. Gəlin, ad günü mübarək oxuyaq, sonra elan eləyək. Nədir məqsəd? Sol. Bütün doğum günü olanlar üçün, başda bizim gözəl oğlumuz olmaqla. İki doğum. Senin ad günündü, ad günündü. ATV'de toy düğündü, toy düğündü.
Bugün senin ad günündü, ad günündü. ATV'de ay düğündü, ay düğündü. Gönlünüze arzu dile, arzu dile. Rumilad günün mübarek, mübarek. Gönlünüze arzu dile, arzu dile. Rumilad günün mübarek, mübarek. Ad günün, şad günün mübarekti, mübarek. Ad günün, şad günün mübarekti, mübarek. Ad günün, şad günün mübarekti, mübarek. Rumil senin ad günün mübarekti, mübarek. İdmanlara çok büyük hürmetim, saygım var. Çünkü en azı idman yegane hem de o sahelerden ki bayrak kaldırır. Bəli. Yani 3-4 barmakla, 3-4 barmakla sayılan sahe var ki o bayrak kaldırabilir. Musiqimizde bayrak kalkar. Bir de ki idmanda bayrak kalkar. Bir de indi bizim dövlət başçılarımız, siyasetçilerimiz harasa gedəndə o bayraqlar qalxır. Yəni, çox sevirəm. Amma mənim ürəyim ağrıyır. O karatədə ki, o bir-biriniz o təpiklər dəyirir. Allah'ım da olsun. Hərdən fikirləşirəm ki, Davudu idmana qoysam, hansına? Fikirləşirəm ki, judoya qoya bilərəm. Çünki orada şillə təpik yoxdur da. Yaxasına tutub çırpırlar. Onda da adam beyni silkələnər. Yox, lazım deyil. Judoya başlamışam. Məsələn, mənə sizin valideynlərinizin o şey maraqlıdır da ki, nə his keçirirlər, bax o şillə, o təpiklər, o yumruqlar. Doğruda. Məsələn, valideynlər necə vurub nə deyirlər? Məsələn, bax elə döyüləndi, vuranda, sizə dəyəndə, hansısa zərbələrini dəyir də. Karatədə özü də ki, sərt bir idman növüdür ki, hansı ki olimpiyada yoxdur. Təzəyə də çıxardılar. 2020-də var idi. Həm də bizim idmançılara doğru getmişdi. 3 finalda ümumi Azərbaycanın. Amma sonra çıxartdılar da daha biraz sərt. Kişi karatenin finalistləri idi. Rafael Ağayev, dünyaca məşhur karatemiz. Bizə İrina Zarif. Bəli, salamlıyorum. Aha. Belə idealın var mı sənin, məsələn, Azərbaycanda və ya xaricdə? Məsələn, uşaq vaxtı biz kinosuna baxırdıq, ancaq Bruce Lee'nin. Jean-Claude Van Damme. Van Damme'ın, Bruce Lee'nin. Sylvester Stallone. Mənim idealımda Bruce Lee idi. Ondan önəm götürüb başlamış. Bruce Lee'dən. Bruce ondan Lee'den ilham almışsan da. Yəni Bruce Lee doğrudan da çox insanların böyük bir idealı olubdu. Yo, Van Damme bir o qədər. Van Damme bir o qədər deyil idi. Çünki hamı bilirdi ki, Van Damme yüngül atlet qayğı ilə məşğul olan bir insandır. Sadəcə olaraq o elementləri, hərəkətləri bildiyinə görə filmdə o akrobatik hərəkətləri eləyə bilir. Amma Bruce Lee şəxsən özü çəkilirdi filminə. Özü filmlərinə çəkilirdi və ona görə də o insanları daha çox inandırmışdı özünə. Ya yəqin ona görə daha çox sevmisən onu. Əslində, yəni həm Van Damme olsun, həm Bruce Lee olsun, həm Bruce Lee müəllimi olsun, hamısına baxırdım. Yəni mən ümumiyyətlə uşaqlıqdan döyüşkən olmuşam. Bu elə bir ki, bu necə deyim, bu döyüşkənliyi çöldə yox, elə idmanda buraxdım. Valideynlə elə qəbul. Yəni o enerjini 5 yaşından, 5 yaşından 6 yaşına qara kəmər ustasıdır. Maşallah. 5 yaşından neçə dəfə dünya çempionusan? 3 qat. 3 qat dünya çempionu. Maşallah. Azərbaycan? Bu gənc yaşında. Azərbaycanda nə qədər? Az Respublika çempionu 8 dəfə. 8 dəfə Respublika çempionu, 3 qat dünya çempionu, Avropa? 2 dəfə. 2 qat Avropa çempionu, indi nəyə hazırlaşırsan? Hal-hazırda yenə Respublika hazırlaşıram, bu sezonlu hər şey qatarlı. Sən dünyadan sonra Respublika çempionatına getmək necə bir hissdir, maraqlıdır mənə. Əslində Respublika çempionatı heç bir asan deyil, çünki bütün Azərbaycan orada yığışır və yəni ən güclülərin arasında güclü birinci olmasına da öz çətinlikləri var. Ən güclülərlə yarışırsan. Bax, bugün özü də bizim Rumilin yetkinlik yaşına girdiyi bir dövrdür. 18 yaş tam olur. Ay, Allah hardadır. Bizim 18 yaşımız. 2005 təvəllüdlüdür. Rumil, indi bu göstərəcək nəsə oradakı, yəni dəyişəcək sənin çəki falan, yoxsa təkcə yaşı önəmlidir orada? Təbii ki, yaşla da çəki də dəyişir. Böyük yaşlıların arasında döyüş gedir də. Artıq 18 yaşında hər şey dəyişir, həm yaşını çəkir. Yəni 18, mən bildiyimə qədər 18 yaşa qədər yalnız 18 yaşlılar arasında döyüş gedə bilir. 18 yaşdan yuxarı isə artıq neçə yaşa qədər döyüş ola bilir? Bizə kateqoriyalara görə fərqlənir. Yaşlı, məsəl üçün, mən 18 olmamışdan əvvəl 16-17-də döyüşürdüm. Bizə junior gedir o. Sonra 18-20 və 20-dən yuxarı var. Hə, də juniorlar var, 18-20 var, 20-dən yuxarı da kimdən gəldi döyüş? 60-dən 20 getdi. Sən reklamdan sonra dənən. Qardaşı da döyüşçü. Reklamdan sonra.
baxan var, qaşığa da baxan var. Elə hamısına baxan var. Niyə yoxdur? Hər hənin öz işi var. Çəngələ baxan. Qəşəng, qəşəng. Telli var olasan səni. Həqiqətən də səni bilirsən ki, mən nə qədər çox istəyirəm. Doğrudan da. Çünki aşıq sənətinə sayğım, hörmətim bilirsən ki, beşikdən var, beşikdən. Deməli mənim babam aşıq olub da, bunu hər kəsə demişəm, mən hər kəs bilir. Aşıq Nəcəf Dərələz mahalının dəyərli aşıqlarına. Düzdür, mən onu görməmişəm. Ata babamdır. Onu heç vaxt görməmişəm. Amma mən nəyi görmüşəm? Şuşada indi mənim nənəm gəlin evinə getdim, mən gördüm. Eyni eyvan. Böyük bir eyvandı, təxminən bir 20 metr uzunluğunda eyvandı. Sən təsəvvür elə ki, indi əmlərimlə danışmışıq da, görə həll eləyirik onu. Deməli, mən oradan əşya tapdım. Hə, Günay oradan nənəmin çırağını tapdı. Yox, da, mən nəlbəkini tapdım. Amma inan, heç nə olmamışdı. Necə var elə qalmışdı, biz onu gətirdik öz evimizdə. Deməli, orada məclis qurulurdu. Əmlərim hamısı saz ifa eləyə bilir. İki atam qarışıq. Xarı Bülbül Festivalı keçilirdi Şuşada. Bacım, əmilərim aşıqlar qrupuydu. Bizim məhliyə aşıqlar məhləsi deyirdilər, çünki babam gilə görə. Çünki babamın orada axı məhlə tanınırdı, bizə aşıqlar məhləsi deyirdilər. Deməli, bütün Xarı Bülbül Festivalında mənim bacım Nərgiz, indi nefroloqdur, həkimdir, buradan salamlayıram. Gözəl həkimimizin gözəl də səsi var, Nərgiz xanımın. Yəni, bacım öndə, əmilərim yanında, bütün Xarı Bülbül Festivallarında o yerli mədəniyyət evinin işçiləri çıxış edirdilər və onlar da orada. Yəni, saz məclisi deyilirdi, buradan ora qədər söz deyilirdi, saz deyilirdi. Biz ondan böyüdük. Biz onunla böyüdük. Demə ona görə sazın səsi gələndə elə bilirəm ki, ruhum dincəlir, beynim dincəlir. Aynurla bayaq reklam arası bir balaca belə zümzümə elədik. Məsələn, Aynurun da ruhu odur hiss eləyirəm ki, də Aynur deyir, kövrəlirəm deyir saz havası gələndə, saz musiqisi gələndə. Mən istəyərdim sən bir ruhani eləyəsən səhər tezdəndən. Hamımız onu bir avazına. Sonra bir sürprizim var sizə. Amma bir sürprizimiz də olacaq. İki sürpriz var. İki sürpriz birini var. Mən bilirəm, birini bilmirəm. Hə. Biri cəmaata sürprizdir. Mənə yox, biri həm cəmaata sürprizdir, amma həm mənə sürprizdir. Amma cəmaat onları çox belə dört gözlə izləyəcək hər kəs. Doğrudan. Hər kəs, hər kəs. Gəlirlər artıq. Ver görək qardaş. Qəşəng elə ha. Ha yox, o filmdəkinin ya, havasını yaşat da bizə. Birincisini bilir. Thank you.
Stop! Sakitleşdi. Mən nə qədər dedim bardaş qur, qardaş otura bilmir. Hə, deyirəm bir bardaş qur oturdu. Ay, gələnimiz var. Sonra onu... Amma bu ruhaniyəyə görə sənə təşəkkür edirəm. Düzdür, mən trimolu gözləyirdim ki, elə yenə sən aşağı, onu eləmədin. Niyə bilmirəm? Hə? Götür görür mikrofonu. Onu gözləyirdim. Zahar bəy, salamlayıram. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, dəvətiniz üçün minnətdarım. Allah sizləri var eləsin. Saz harda varsa biz orada varıq. Valla hansı trim olandı? Çox başdan. Əslində onu elədim. Yox, yüngül elədin onu. Mən istəyirdim daha belə coşdursun da. Ən sevdiyim yer oraydı da mənim. O effekti təbii sazda. Təbii sazda onu almaq olur. Çünki burada biraz səs cingiltiri gəlir də ona görə. Amma yox, biləyim varsa maşallah. Sən biləyin gəçəndir. Aşıqda həm bilək gözəl olmalıdır, yumşaq. Barmaq yumuşaq olmalıdır, ürək olmalıdır, beyin olmalıdır, ruh olmalıdır və bir də artistik olmalıdır da. Yəni ki, bu bütün hamısı bir-biri ilə cəmləşdirsə oldun aşıq. Və bütün gözəl xüsusiyyətlərin cəmləndiyi... Qoy açım da, artıq qapını açacam deyə. Yəni, buradan görməyəcəm. Bir ailə. Bir ailə. Və bu ailə çox sevilir. Tamaşaçılarımız da onları çox sevirlər. Bugün düşündüm ki, niyə də yay günlərində onlarla bərabər xoş, gözəl, pozitiv anları sizlə bölüşməyək? Gəlsin. Amma bir sürprizim də var. İkincisi də var. Biləm də, bunu bilirəm, o birisini bilmirəm. Səbirli ol, onu da biləcəksən. Açıram. Tamam. Bunu bilirsən zaten, ona görə görəcəksin. Xoş gəldi, səfa gətirdi. Ay, xoş gəldi. Fatih bəy, xoş gəldi. Necəsiniz? Dəyərli aktyorumuz, oğlu. Çoxdandır biz görüşə bilmək. Aa, saçınızın rəngləri dəyişib. Saçın, bəs qızanı? Pin gözəl gülüm. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Qız artıq ailə qurdu. Xoş gəldi. Dünən gəlmişəm, uzun iş görməsindən sonra bəs istirahat deyiləm lazımdır. Qız ailə qurdu. Bəli, ötən dəfə gələndə subaydı, nişanlı idi. Onda bizim evdə idi, ona görə gətirədim. İndi başqa evdədir. Başqa evin işini yandırır. Deyirəm, nəfis şeydir qız şu an. İnanırsan, telefonla danışırıq Hətibənə. Yekəl, böyük gəlsinlər götürüb aparsınlar. Bu nə həyat deyək? Artıq o, onların, belə deyim də, icazəni onlardan almalıdır. Sən Allah yaxşı səndə, nə icazə almalıdır, niyə icazə almalıdır? Mən 20 il, 30 il böyüdüm. Mən arsa gedəndə səndən icazə almıram, nə adiyyəti var ki? Məsələn, məni efirə dəvət ediblər tutaq ki, ailəmlə, atam, anam, qardaşımla.
Mən gedirəm sonra, mən deməliyəm də sənə. Sən icazə versən, gedəcəm. Sən icazə verməsən. Artıq Natiq bəy onun işinə qarışa bilməz axı. O, başqa ailənin qızıdır, gəlməsən. Həyata qanunu var da. Tuta bilmədim axı. Yazılmayan qanunlar da var. Tema tuta bilmədim. Bir dənə mədi, mən iki dəfə gərək deyəm. Mən də sən deyən deyərəm, izahar. Amma həyatın yazılmayan qanunlar da var ki, belə. Artıq ona ata-ana qarışa bilməz. O düzgün deyil axı da. Mənə görə o düzgün deyil də. Dünən gəlmişəm, Geçevirdən. Geçevirlərə də salam göndərirəm buradan. Birazdan təəssüratlarımı iş barədə danışacağam. Neçə müddət qaldınız orada Mingəçevirdə? Neçə müddət yox. Mən həm burada öz işim də, həm də orada əlavə iş kimi. Amma mən nə vaxt zəng vururdum, siz oradaydınız maşallah. Nə vaxt yığdım? Orada biraz yeni Valeh Kərimov bizim qardaşımız, ağsaqqalımız. Salamlayıram. İntiqam Sultan. Hansı teatrdasınız orada? Mingəçevir teatrı. Mingəçevir. Həm də orada işləyirəm. Dövlət dram teatrı bəli, olmalıdır. Dramdı yoxsa dövlətdir? Dövlət. Dövlət teatrıdır, deyil mi? Yanvar ayından orada da işləyirəm. Kollektivə salam deyirəm. Çox yanvardan indiyə qədər çox gərgin işlərimiz oldu orada. Mən burada tamaşalarımı, məşqlərimi yola verib və orada da burada boş olan vaxtlarımı orada keçirirdim. Biraz mənim üçün çətin oldu ki, yolu. Qızım Mingəçevirərə. Mən sizdən çox xanımınıza çətin oldu. Bakı Mingəçevir marşrutunda eləmişdik. Qulaq asın, qızı Mingəçevirərə vermişsiniz. Yox, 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 qızım burada yaşayır. Qız Bakıdadır. Bəli. Allah xoşbəxt eləsin. Mən istəyirəm, siz də götürəsiniz mikrofonu, sizi də eşitmək istəyirik. Xoş gəlmisiniz. Mən sizin hamınızı salamlayıram. Bütün tamaşaçıları da salamlayıram. Çox xoş oldu ki, biz qonaq gəldik bura. Sizi gördük. Sizin xətrinizi dünyada qədər istəyirik. Saçınızı nə yaxşı bu rəng eləmişsiniz. Maraqlı rəngdir, çox gözəldir. Qızımın toyunda imicimi dəyişmək istəyirik. Sənə qızı gəlsin. Super, super. Ay, yaxşı gənc qaynana, gənc qaynana, gözəl qaynana. Təşəkkürlər. O saçınız da gözəl idi, amma bu sizə bir başqa şarm qatıb, fərqlilik gətirir. Təşəkkürlər, təşəkkürlər. Ah, mikrofonu verə, qoy mikrofonu. Yalçın zəhmət. Yo, gör kimin xanımı da axı. Bir kişinin xanımı gözəl görünürsə, demək ki, bunda ən çox pay onun həyat yoldaşına düşür. Mən razılıq vermişəm də. Əlbəttə, gördün? Mən sizi gördüm, hamımızın xoş olduğu. Mənim əzizlərim deyir, Rüfətlə, onun cavanlığından Aynuru və hər kişi bizim gözlər. Olur bizim canlarımız. Hər bir Rüfət, Aynuru. Yəni, burada oturanlar mənim üçün yəni, doğma insanlardır. Körpəlikdən gözümüzün qarşısında, hamının gözünün qarşısında, hamının sevgisini, rəğbətini qazanmış. Rüfət burada sakit otur, biz istəyirəm. Burada sakit otur. Biz uzun illər biz bir yerdə çəkilişlərdə də olmuşuq. Hətta aktyor kimi bizlə çəkilib Rüfət. Bir sakit otur, amma həyatda o qədər bağməzə. Geninə bax. O qədər bağməzə oğlandı. Bir dəfə çəkiliş vaxtı bir saat bizi qoymadı. Dedim, aktyor bizi güldürür. O qədər böyük gülən, şəhşən adamdır. Hələ onun 3-5%-ini efirdə göstərir. Müsbət abu hava ötürən insansız. Ona görə hər insan yanında onu bilmək olmur. Allah canı sağ olsun. Yəni ki, Rüfət bəy, siz bayaq oxuyanı mən orada artıq oynayırdım. Maşallah, maşallah, maşallah. İndi oxuyaraq yenə oynayarsınız. Oğlumuz hələ subaydı. İstəyirəm siz də götürəsiniz mikrofonu, salamlayasınız izləyicilərimizi. Mən də hər kəsi salamlayıram. Belə gözəl atan anam oğlu belə də olmalıdır. Əlbəttə. Özü də televiziya işçisidir. Hansı televiziyada? Əvvəl Space-də çalışırdı. İndi hal-hazırda kanal isə keçir. Kanal isə işləyir. Amma hər kəsə buradan salam göndərirəm. Lap yaxşı. Lap yaxşı. Nə işləyirsən orada? Operator. Kameraman. Bəli. Ha, nə gözəl. TikTok-da mən sizə baxıram. Orada pultun arxasında. Yox, o deyil. O Space-dəkidir. Yox, yox, bu başqa. Operator. Sənə 100 dəfə demişəm, yanındakından dəqiqləşdir, sonra danış ki. Ayıl da, yuxulu da axı. Mənə bax, sən bu... Ayzar, bir alma yarısı, necə oxşarlıq göz belə də. İki özü reklamlardır, reklam. We'll be right back.
hemen razı oldum. Dost tanıştan uzak oldum. Yalnız senin olmak için düşünmedim doğmaları. Açtım sana kollarımı. Sen gözlersen yollarımı. Yalnız senin olmak için. Ölüyeceğim, düşmeyeceğim. Senin özgü sevmeyeceğim. Kollarımı can vereceğim. Yalnız senin olmak için. Ölüyeceğim, düşmeyeceğim. Senden üstü sevmeyeceğim. Kollarımı can vereceğim. Yalnız senin olmak için. Çok qəşəngdir, çox böyük saflıq var o klipdə. Doğrudan. Zaur müəllim bizi o illərə qaytardı. Aynur, inanırsınız, o qədər belə təsiratlar yaranır. Ekran qarşısında çox insanlar kövrəldi. O illərə biz apardıq. Hər zaman da tamaşaçılar bizi sevən, ifamızı sevənlər. Burada neçə yaşınız var idi, uşaq idiniz? Nə bilim, 16, 17, 18, bilmirəm. Maksimum 17-18 olar, hə, Rüfət? Amma heç nə dəyişmir ki. Çox dəyişir, yox. Elə böyük dəyişiklik yoxdur. Elə Rüfətdədir. Rüfətdə saçlar ağarıbdı. Bu nə bilim, biz Elnaz xanım çəkmişdi də. Elnaz Əbluca dərin təşəkkürümüzü bildiririk. Elnaz Əbluca çox sevirəm. Təşəkkürümüzü bildiririk. Atasına qəni-qəni rəhmət eləsin. Allah aktyorumuz olsun. Bəli, çox dəyərli, görkəmli aktyorumuz Həsən Əbluc və doğrudan da böyük bir mən onun səsinin heyranıydım. Onun səsinin vurğunuydum. Uşaq vaxtı onun səsinin tembri gələndə və dublyajlarda onun səsi istifadə olunanda ümumiyyətlə özünə aktyor kimi heyran olmuşam. Onun qəribə bir duruşu olubdu. Heç vaxt özünü gözə soxan adam olmayıb. Heç vaxt özünü irəli dartan, mən deyən adam olmayıbdı. Çox böyük sənətkar olub həqiqətən də. Var elə sənətkar kimi də var. Əgər onun rolları yaşayırsa, onun obrazları yaşayırsa, onun səsi o gün mən onun səsini TikTokda gördüm və o qədər təşəkkürümü bildirdim ki, onu paylaşan. Mən 15 yaşımda, nə bilim neçə yaşımda, nə biləydim ki, cavanlıq nədir. Nəsə belə bir şeir vardı Həsən Əbluçun ifasında və Elnazı da burdan salamlayıram. Zahir müəllim, Günay xanım, pult arxasında əyləşən hər bir kəsə dərin təşəkkürümüzü bildirir ki, bizi o illərə apardınız. Çox sağ olun. Çox maraqlı oldu. Və hər kəs o həyatında
baş verən hadisələri hatırladım. Həqiqətən sürprizlərlə doludur. Sürprizlərlə doludur. Nostalji olmuşam, bəlkə elə nostalji mahnılardan bir şeylər oxuyaq burada canlı canlı. Deyirlər ki, zar istəyirəm. Ona görə deyirlər ki, aktyorlar daim yaşayır. Və xoşbəxt o insandır ki, ölümündən sonra yaşayır. Bəli, bəli. Həm aktyorlar, həm də səsi ilə sənətçilər müğənnidir. Qadan alim, götür görək mikrofonu bir. Onu o bir sənə. Nə, ver gəlsin. Ver gəlsin. Oturmuşkən. Bir aşıq havası olsun. Qoca qartal olsun. Baş sartel çaldım. Baş sartel. Baş sartel. Hansı tanarlıqdan? Mi. Aksun hazırdır. Aksun həmişə hazırdır. Mi. Sən elə mi? Xallar güllər bir-birindən öyməli. Telli sazı çalana bax, çalana. Hayan dayan, heç özüm də bilmirəm, məni məndən alana bax, alana. Dağ yeriyir, qaya uçur, daş düşür. Əsli yanır, gözdən qəlbə yaş düşür. Ərzurumun gədiyinə qış düşür. Lələ köçüb, talana bax, talana. Heç bilmirəm, fikri harda qalıbdı. Hansı güldən canda zədə qalıbdı. Dirsək dizdə, əl çənədə qalıbdı. Xəyallara dalana bax, dalana. Əsrlərin yangısı var canında. Hamdan çox kərəm qalıb yadında. Ay Zəlim xan, külə dönsən odunda, deməsinlər, yalana bax, yalana. Telli sazı, çalana bax, çalana. Şahin bəlkə səndə deyəsən verin. Demə unutmuşam, ay etibarsız. Demə unutmuşam, ay etibarsız. Mən səni görməyə gəlmişdim kəndə. Səni sirdaş bildim, yaxın dost bildim. Gənclik illərimi saldın kəməndə. Mən səni görməyə gəlmişdim kəndə. Puç oldu sevdamız, sellər apardı. Yazdığın məktubu yellər apardı. Bu yellər ömürdən illər apardı. Ölən məhəbbətin doğum günündən. Mən səni görməyə gəlmişdim kəndə. Unutan toğlunu incimiş kimi. Gedirəm, dəfn edəm sönən eşqimi. Bir yollu unudub kədəri, qəmi. Ayın safsız. Sən mənim yolumu gözləməsən də və mən səni görməyə gəlmişdim kəndə. Nə gecəm bir gecədir, nə sabahım sabahdır. Yoluma duman çöküb, o da çəkdiyi mahdır. Ömür düşdü sazağa, yaman düşdü yüzağa. Ay telli, könlüm səni istəyir, gələrsən mi qazana? Eyvana çıx görüm səni, durub Qazaxdan gəlmişəm. Baxışınla isit məni, söyüx Sazaxdan gəlmişəm. Mən Əhməd Əmand içmişəm, sevmişəm, səni seçmişəm. Qırmızı körpü keçmişəm, yaman uzaqdan gəlmişəm. Durub Qazaxdan gəlmişəm, arılar, gül mənəm qonum üstümə. Məndən nə çəksəniz, saf çəkərsiniz. Başıma götürər ətirim dünyanı, sözün gülşənində kef çəkərsiniz. Durnalar, göyləri yerlərə qatdım. Sizinlə uçmağa hər gün can attım. Elə ki, torpağın altında yattım. Məzarım üstündə səf çəkərsiniz. İnsanlar, ürəyim quzu təkmələr. Başım nələr çəkdi, bilirsən nələr? Hansı gün Zəlimxan
ölüb desələr, onda bircə dəfə of çəkərsiniz. Onda bircə dəfə of çəkərsiniz. Lamay balam,
eləyirik. Bəli, elə yazdıqlarınızı oxuyurdum. Əminəm ki, bugün hər kəs canlı-canlı oturub evində keyif ala-ala bu gözəl abuhavadan, bu gözəl musiqilərdən, el havaları, estradamız, nostalji duyğular, çox dəyərli insanlar, belə maraqlı qonaqlarımız. Hələ sürprizimiz də var, gözləyin birazdan, birazdan. Hamısını görəcəksiniz, çox sağ olun. Bax, yazdığınız xoş sözlər üçün və Zaur Günay Instagram səhifəsinə keçib ən son postun, ən son videonun altına yaza bilərsiniz. Çalışacağım oxuyum şərhlərinizi, elə hal-hazırda keçin. Zaur Günay Instagram səhifəsinə yazanlar var, təşəkkür edin. Bugün başımız o qədər qarışıq oldu. Maşallah, qonaqlarımız boldu. Həm də o sürpriz üçün hazırlaşırıq. Ona görə bir foto və yaxud video paylaşa bilmədik. Amma ən son videonun altına söz verib ki, çatdıracaq. Bayaq mənə ucundan qulağından deyib reklam arası. Deməyib, ya da baş beynimi apardın ki, deyə ona görə dedim. Amma inanmıram, çatdırsın, ey o. Çatdırar yəni. Çatdırar. Çatdırmaz. Deyibsə çatdıracaq. Hələ ona baxar. Baxar. Qoy, mən başlamam. Mən deyirəm ki, çatdırmayacaq. Sən nə deyirsən özün? Sən niyə elə deyirsən? Mən bəddik gətirmirəm, mən bilirəm ki, o çatdıran deyil. Nə bilirsən? İndi bax da. Başa düşmədim. Yaxşı baxarıq. Sənin necə xəbərin ola bilər ki, çatdırmayacaq? Təki sən deyən olsun. Belə oldu da. Hə. Yaxşı. Bundan sonra mən sənə desəm ki, sürpriz kimdir? Adını dəyişərəm. Mənə lazım idi. Mən gərək əvvəldən necə ki, gizli saxlamışdım, elə axıra kimi saxlayardın, deməzdin. Sənə yalvarmadım ki. Kimdir bayaqdan reklam arası mənə deyən ki, cəmat onu görməyib. Yaxşıdan olsa az qalır. Cəmat onu görməyib, ay cəmat. Bu necə sübut eləmək olar ki, mən dirəşmişəm ki, onu mənə de. Olan? Video çəkirdi Yalçın. 100% onun içində o kadrlar var. Baxsınlar. Mən onu kəsib Instagram səhifəsində paylaşacağım. 100% düşür. Paylaşarsan. Reklamı de hələ. Baş sponsorumuz Contact Home. Bu çaydanın istisi məni öldürdü. Birazdan da bu həyəcan məni öldürdü. Amma mənə borc olsun. Contact-da əsl alış-veriş havasıdır. İyulun 17-sinə də Contact mağazalarında nəqd alışda 50% dək indirim. Hissəli alışda ilkin ödənişsiz olmaqla smartfonlar və notebooklar 12 ay faizsiz. Televizorlar, məişət texnikası, ev tekstili, qab-qacaqlar 18 ay. Mebillər isə 24 ay faizsiz. Üstəlik, komissiyasız təkliflər sizi gözləyir. Bununla bitmədi. Şeş qoşa ataraq məhsul dəyərinin 5, 25 və 100%-ini geri ala və şeş qoşa ataraq Volkswagen elektromobilini qazana bilərsiniz. Ətraflı məlumat üçün ulduz 6060 və ya kontakt.az deyə yazdı. Final mətbəx yağları isə mətbəximizin vazgeçilməzidir. Ümumiyyətlə, süfrəmizin, yeməklərimizin, qidalarımızın, şirniyyatlarımızın, salatlarımızın, səhər yeməklərimizin, yumurta pomidorlarımızın, nə bilim, qəşəng sozlarımızın hər şeydə istifadə eləmək olar. Yəni, bir yağı fikirləşirsiniz ki, bir yağ alın, bundan şirniyyat hazırlayın, bir yağ alın, bundan yemək hazırlayın, bir yağ alın, bundan salat hazırlayın deyə düşünürsünüzsə, buna ehtiyacı yoxdur. Çünki çox funksiyalı final yağı var. Təşəkkürümüzü bildiririk. Yoldan video atdı, gəlir. Bax belə. 100% efirdə izləyir, səsimizə ən azı qulaq asır, yolda gələ-gələ gəlir. Xüsusi sponsorumuz Kristalex-ə təşəkkür eləmək istəyirəm. Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyası ilə istehsal olunan bir qab yuyan mayedir. Müxtəlif növləri var, üzüm, greyfrut, limon və yeniləri də əlavə olunub. Bunlar duşes, armud və alma növləridir. Qablarınıza ekstra parlaqlıq bəxş edəcək, çətin çıxan çay və yağ ləkələrini asanlıqla aparacaq. Bəli, və bizim süfrəmiz. Bizim süfrə isə Dilavər bunları çox sevir. Əslində, Davud da çox sevir. Çünki kartoşka qızartması yeyən, kotlet yeyəndə, ümumiyyətlə, hansısa bir qızartmanı yeyəndə mütləq keçubla mayonez onun yanında olmalıdır. O da bizim süfrədən olmalıdır. Və yaxud da ki, Sezar salatı əgər evdə hazırlanırsa, həmin o Sezar salatına mütləq şəkildə bir Sezar sousundan istifadə edirik evdə və yaxud da digər souslarından da xüsusi ətlər bişirirsinizsə, ona souslamaq lazımsa mütləq bizim süfrənin souslarından istifadə edəcəksiniz. Bu qədər. Azərbaycan məhsulu. Təşəkkür edirik sponsorlarımıza. Qonağımız da gəlir, sürprizimiz gəlir. Birazdan onu hər kəs görəcək. Amma indi istəyirəm ki, İlkin bəydən bir ifa eşidək. Buyur, İlkin.
Bəli, bəli. Unudulmaz mahnılarından biri. Da buradan salamlayırıq. Bizim dəyərli sənətkarımız. Çünki onun ifasında biz sevdik bu mahnını. Bəli, bəli. Amma tempində dəyişiklik etmisiniz deyəsən. Tempdə mən biraz belə daha... biraz irəli. Hə, hiss olundu. Yəni ritimlər biraz irəlidir. Hə, biraz fərqli səslənir. Soruşdun mu özündən, dedin mi özündən? Əlbəttə, təbii. İcazə verdi mi? Bəli, bəli. Eldar müəllimə zəng vurdum. Niyə? Verməsin. Niyə? Nə əcəb? Niyə? Niyə görə? Rüfətin mikrofonu... Kimə yığırsan bayaqdan? Gəl, gətirirəm, gətirirsən, götürürük, gedirik, qayıdırıq, otururuq. Artıq deyəsən... Ay başına dönüm sənin. Avqustda xəngəl olur, iyulda xəngəl olur. Telli xanım bayaqdan... Telli xanım bayaqdan xəngəldən danışır. Necə yiyirlər, necə göstərir. Hamını dəvət eləyir. Sən də xəngələ çağırır. Bizi də çağırıb, mən çağırdı, dedim, çağırdı. Bugün uşaqlarla vaxt keçirməliyik. Yenə yığıb töksən millətə. Allah hə. Günay kimi, günay evə yığıb çağıran kimi millətə. Sən də xəngələ yığacaq. Var, bir kəlmə deyə bilərəm. Yox, çox yer, bilirəm. Buyurun, buyurun, buyurun. Amma... Bizə dedi 40 dən yığ. Mən istəyirəm, burada hamı bilir ki, mən həyatda cüt doğurmuşam. Bir neçə gün əvvəl mən rayonda olan vaxtı mənim əks tayım bacım əməliyyat olub. Mən buradan Sumqayıt bir nömrəli klinikəyə təşəkkür eləmək istəyirəm. Allah şəfa versin. Həkim Ramidə xanıma. Mən orada şəhərə qədər yatabilmədim. Mən bilmirdim. Ona bir şey olanda mən istəyirdim. Mənə bir şey olanda o. Ta, onda eyni oxşuyursunuz mu bir-birinizə? Yox, mənim bacım büyük 2 metr boyu var. Doğrudan deyirsən? Mənim payımda yeyib də. Onda deməli, mən də deyirəm axı da. Burada nəsə bir əmma varmış. Deməli, bacı 2 nəfər doğulmuşsunuz. Əkiz dünyaya gəlmişsiniz. Bir qardaş, bir bacısınız, yoxsa var? Yox, 3 bacı, 2 qardaş. 2 qardaş. Bəs o birisi qardaşınız nə işləmək? O birisi qardaşım rayondadır, orada işləyir. Hansı rayonda? Yevlaqda. Siz Yevlaqlısınız? Nə yaxşı. Uşaqlarım orada keçir. Dünən də Yevlaqdan qonaqlarımız var idi. Gülnar xanım gəlmişdi. Buradan Həyat restoranını salamlayırıq. Gələn həftə olacağam Həyatda, Yevlaqda. Gələrsiniz, görüşərik konsertimizdə. Və yarım imkan düşmüş, yəni daha onu da deyim, bu yaxında bu mövsüm çatdıra bilmədim. Təbii ki, burada teatrda işlərimiz çox oldu. Bir neçə tamaşalar təhvil verdik, gənc tamaşaçılar teatrında. Amma rayon teatrları ilə ünsiyyət saxlamaq, əlaqə saxlamaq, onların yaradıcılığında dəstək olmaq bizə də qismət olub. Çatdıra bilmədim, yeni mövsümdə miyə çevirlər, inşallah gözləyəcək. İnşallah. Yeni tamaşa, Əhməd Orucoğlu'nun açarını itirənlər tamaşasını oynayacağım. Mehrəliyev, mən onunla burada bir aktor kimi bir yerdə çalışmışıq, amma onun rejissor işini görməmişdim, orada onun işlərini gördüm. Mən baxıram, sizin həyat yoldaşınızda da bir qərbə artistizm var. Bəli, çox bəstəyir. Necə bunu? Mənim qaynatam opera teatrının solisti olub. Götürün mikrofonu, Nərgiz xanım. Hacbaba Məlikov olub. Mənim atam operanın əməkdar artisti Məlikov Hacbaba olub. Mən içəri şəhərliyəm. İndi kimin ağına ya? Yevlaqdan bir kətinin biri. Rastlaşmışıq. Yevlaqdan gələsən, belə içər şəhərə. Yevlaqa nə olub ki? Yox da, indi rayondan gələn uşaq, belə baxırlar. Ən gözəl rayonlarımızdan biridir mənə görə. Çünki ölkənin ən dəyərli çaylarından biri. Kürdüz gəlir, oradan gəlib keçib gedir belə. Kürün qırağında, Kürün qırağında. Bütün Yevlaqa salamlarımızı çağırır. Buradan bütün Yevlaqlıları salamlayıram. Yevlaqı sevirəm, Kür qırağında sevirəm. Tam, qardaş, Yevlaq olmasa adam haradan keçib gedəcək, deyən orası da var. Hara getsə, Yevlaqdan keçib gedirik. Mən şəhərdəm, göbəyəndə bu. Əslində, naharı orada eləmişəm. Yevlaqda. Bilsəydim, sənə deyərdim, həyat restoranına gedərdin. Deyəsən, orada olmuşam, restoranda. Şəhərin içərisində, üçüncü mərtəbədə. Yox, orada olmam. Onda orada olmuşam. Ora gedin. Amma buradan Fürsət Festivali Vidad doktorda salamlayıram. Dostlarımız var orada. Sağ olsun. Doktorlardan söz düşmüşkən, yaxşı ki, doktorlar var, göydə Allah, yerdə onların şəhərlər. Mən müğənni kimi toylara getmirəm, amma məsələn, mənim mahnımı çağırırlar ki, gəl açılışda bunu ifa elə ginən. Gedirəm, məsələn, indi gedəcəm Yevlağa həyat restoranı. Səviyyə gedib özümü gedib 6 saat boğazımı yırtana qədər gedib bir dənə mahnı oxuyub çıxıram. 6 saat aldığınızı alıb gəlirəm. Yox. Valla, valla. Demə, gözə gələr. Yox, bir söz deyim. Oxuralar, Günay. Elə bir mahnı oxu. Zeyində olsun. Bax, görürsən, bütün açılışlar. Bax, bizim Əfşinlə bizim bütün mahnılarımız, ondan aldığımız bütün mahnılar trenddə olubdu. Eşk yəni trenddə olubdu. Daha sonra indi dəli oldu getdi trenddədir. Dur gəl gedək.
bir aydan çox trenddə dayanıbdır. Yəni Əfşini buradan salamlayıram. Bir dənə də lirika yazıb, amma o trend üçün deyil. O Əfşin sadəcə olaraq ifaları, papirləri çox gözəldir. Yəni tamaşaçılar tərəfindən. Çox gözəl. Əslində trenddən də trenddə fərq var da. Elə trenddə olan mahnı var ki, heç kəs bilmir. Amma sən maşallah mahnın. Aa, Yalçın çox gözəl nöqtəyə toxundun ha. Çox qəribədir. Mən özüm dünən biz bu barədə danışırdıq. Çünki indi hara baxırsan, TikToka baxırsan Zaurun yeni ifası. Instagram'a baxırsan, yani Yalçın da sağ olsun öz səhifələrində paylaşımlar eləyiblər. Başlayanda cəmaata, insanlara baxırsan. Xoş olar. Tam adamı süminə yatır, adam oynadan mahnıdır. İş odur ki, Zaur bəy. Yaxşı. Bəli, Nərgiz xanım. Zaur bəy, siz hər tərəfli bir şəxsiyyətsiniz. Biz sizin xəstinizi çox istəyirik. Və mənim ətrafımdakılar da çox xahiş elədilər ki, Zaur bəy təşəkkür edin. Onu o qədər biz çox sevirik ki, xanım ondan da yaxşı. Siz bir-birinizi çox gözəl yaraşırsınız. Ay Allah, necə belə nəzakətli, necə belə məlahətli danışır adam. O mənim doğma universitetimdə illərdir çalışır. Bakı Dövlət Universitetini buradan salamlayırıq. Bakı Dövlət Universitetinin elmi kitabxanasının əməkdaşıdır. Bəli, uzun illərdir. Çox tərifləməyik, tərif axı şeydir. Məhməd Araz deyir ki, yaxşılar təriflənmir, yaxşıdır deyə pislər təriflənir arxivlər üçün. Deyirəm də, Natiq müəllim, niyə dəyişmirsiniz? Elə illərdir biz sizi necə görürük, eləsiniz. Maşallah, xanımınızın sayısınız. Qoy bir əhvalımız yaxşı olsun da, bir yaxında evdə danışan bir lətfə uşaq anası ilə yatıb, körpə uşaqdır da, anası ilə yatıb, birdən ayılır, deyir ki, ana, mən yuxu gördüm. Deyir, nə gördün oğlum? Deyir, yuxuda gördüm ki, mən padşah oluram, üç dənə arvad alıram. Deyir ki, ay bala, sən o arvadları nə edirsən üçün birdən? Deyir, biri həyəti süpürəcək, iş görəcək, biri yemək içinə baxacaq, biri ev işlərinə baxacaq. Deyir ki, bəs... Xanım bir dənə olar, bir dənəsini başa gətir. Yəni, biri olsun, sadiq olsun. Bəli, biri olsun, sadiq olsun, yaxşı saxlamaq lazımdır. Övladları da, mən hərdən bizimlə səndə mən görürəm də, indi bizimlə səndə biz formatları tez-tez dəyişirik. Bəzən ora elə ailələr gəlir ki, görürsən ki, məsələn, bilgisizlikdə, mən cahil sözünü sevmədiyimə görə, insanları onu şamil eləyə bilmirəm də, yəni xoşlamıram. Mariflənmədən kənar qaldıqlarına görə, məlumatsız olduqlarına görə, anlayışsız olduqlarına görə bu sayda bir də görürsən, bir neçə övlad dünyaya gətirirlər, hərəsi bir yerdə, bir künçdə bilmirsən onu ortaya necə... Bilsən, övlad sənin, təkcə sənin deyil də, yəni evlad geyim deyil ki, sən bunu qeydin, yırtdın, atdın, vecinə də deyil. Övlad dövlətindir, övlad cəmiyyətindir, övlad sənin sabaha yatırımın deməkdir. Sən əgər onu düzgün tərbiyə eləyə bilməyəcəksənsə, sən ona doğru dürüst istiqamətləndirə bilməyəcəksən, vaxt ayıra bilməyəcəksənsə, bu qədər uşağı, bəzən deyil, elə nənələrimiz, babalarımız 10 dənəsində doğmuşdur. Zamanlar dəyişir. Nənəmizin, babamızın dövründə biz bir dənə düymə ilə basıb, məsələn, Amerikan prezidenti neyinir, onu görə bilirdikmi? Bilmirdik. Və yaxud da kələ şəhərimizin içərisində kim nə işlə məşğul bilirdiyimi, bilmirdik. Əvvəlki tələbatlarla indiki uşaqların, indiki övladların tələbatları başqadır. Ona görə bir olsun, iki olsun, bilmirəm üç olsun, amma onları cəmiyyətə yararlı bir vətəndaş kimi yetişdirməyə çalışaq. Yəni, virus, mikrob kimi olmasınlar da, övlad, övlad da axı da. Yəni, ona o qədər gəlir. Mən sənə arzulayıram, ey balalar. İnşallah. Elə arzulayıram ki, Telli, doğrudan deyirəm, mən sənin o belə bir şey var, deyir, yanı balalı görmək istəyirəm. Doğrudan deyirəm, sən o qədər dəyərlisən ki, mənim üçün, elə arzulayardım ki, bir dənə də olsa övladın olsun. Heç arzulanma, arzuladın mı heç? İstədin mi? Zaur, belə heç xəyalımdan keçməyib, yəni həqiqət. Çox uşaq sevəndi, Telli, çox uşaq sevəndi. Uşaqları çox istəyirəm. Sən o tabudun, o baxıram o YouTube-da, ay Allah, sən başına noyun açır, o stakanı gətirir, nə bilim, nə yaparar onu. O qədər çox istəyirəm, deyirəm, necə şirində, Allah saxlasın. Sağ ol canım. İnşallah. Ya amma heç bu barədə düşündün mü ki, məsələn, ailə qurmaq, övlad, sahib olmaq? Niyə? Nə mani olur? Mən bilmirəm o qədər ki, sazla, sözlə, belə filan. Heç bax, düz deyə adam var ki, deyə ki, mən fikirləşmişəm ki, ay, mən belə filan. Mən niyəsə bilmirəm, Zaur.
Düşünə bilməmişsən. Yəni özünü görmürsən mi o gəlinlikdə zadda gözlümanda xəyal edirsən? Gəlinlikdə burada sizə göstərim. Birini düzəldib belə də yəni belə şeylə fotoşopman eləmişdilər. Baxım elə. Gülməkdən ölmüşəm ya. Niyə? Bu nədir deyirəm? Niyə düzəldir? Bəysizdə axı ona görə gülməyin gəlir. Yox zaur. Bəylə olsaydı yan yana gülməyin tutmaz. Bir dəfə də yadınıza gəl. Bilmirəm yadınızda da o Namiq Qaraçıxurlu ilə mən başqa bir kanalda elə şey eləmişdilər. Belə gəlinlik filan hə geyindirmişdilər. Özü gülmək. Yo, Namiq etibar yoxdur. Sən Namiq yoxdur. Yo, yo, yox, deyirəm. O yarı yolda qoyub gedir, onu qoy. Yo, deyirəm. Salamlayıram buradan. Namiqin də dünən Yaşıl Teatrda çox möhtəşəm bir konserti olubdu. Xeyirli uğurlu olsun Namiq Qaraçıxurlu. Dəyərlimizsən bizim, amma ona etibar yoxdur. Yarıda qoyub gedir. Yo, yox, onu demirəm. 7-8 il maksimum. Deyirəm ki, zaur, bilirsən nətərdir. Deyirəm onda eləmişlər özümə gülməyim tuturdu. Sonra məni tanımamışdılar da. Deyirəm ki, Namiqə dedim, Namiq sən məni hardan tanıdın ki, mənəm də. Deyirəm əvvəlcə tanımadım. Hərə bir söz dedi filan kəsdi filan kəsdi amma deyirəm sonra hardan tanıdı deyir qollarından deyirəm nə tər qollarım biraz mənim ətdidir ətdidir deyir ondan tanıdı düşünür ki adı amma Rüfət bəyin də həyat yoldaşı qismində olmuşuq hə oynamışıq biz Novruz bayramına çəkilmişik də hə onda həyat yoldaşı doğrudur. Ümumiyyətlə telli baxmayaraq ki, məsələn, mən bayaq dedim ya, yəni aktyor aşıq həm də aktyor olmalı. Bəli. Aşıq həm də aşıq elə sözünün özü elə mini teatr deməkdir də. Xırda bir teatrı sən bir dənə cəmləyirsən də, bax orada folklorun hər növü var da, bədahətən söz, rəqs, artıq artistlik, aktyorluq qabiliyyəti, şeir demək qabiliyyəti, ifaçılıq və oxumaq. Gör nə qədər 5 incə sənət növünü özündə birləşdirir. Tək aşıq. Tək aşıq 5 incə sənət növünü özündə birləşdirir. Yəni ona görə də səndə hamısı mükəmməldir də, maşallah olsun. Maşallah. Amma uşağın olsun istəyərdim. İnşallah. İnşallah. O Allahın qismətidir. Bu mövzudan tez yayınırsan. Elə bir ki, getdi. Yox, yox, tez yayınmıram. Burada elə bir ki, ayaq verirsən, keçirsən bir bəli. Şahin, sən o deyir ki, ustad oğluna şəhər də olmaz. Aşıq, nə bilim, mən aşığı, yəni aşıq olmaq o qədər həvəsdə olmuşam, zaur. Amma bax, yaş da gedir, ömür də gedir. Mən bilirəm, bacı uşaqları, qardaş uşaqları, nəsil kökdə körpələr falan. Bunların hamısı ilə sən yaşayırsan, onlarla ilham alırsan. Onlar hamısı mənim canımdırlar, canım, canım. Öz canında olsun da. Canım, ürəyimdirlər, mən çox istəyirəm onlar. Məsələn, sən istəsədin övladın olsun, necə, oğul mu istəyərdin, qız mı istəyərdin? Buradan saz çal bir dənə şehir deyim. Zavru, onu fikirləşmirsən ki, qıfılbət demədim mən. Yo, yo, yo. Bir dənə saz çal, mən onun cavabını şehirlə deyəcəm. Şehirlə deyəcəm. Şehirlə cavab. Ver gəlsin. Şehirlə deyəcəm, zavru güləcək. Sürprizimiz də çatır artıq. Səbirli ol, əlbəttə. Kimdir ki? Yoldan video artıq. Mən nəsə, baxaq da. Çox peşman oldum zavura deməyə. Sevəndə sevgimi gizlədən verəm Deyirlər sevgidən halidir bu qız Səhrada dolanır məcnun xəyalım Deyirlər bəlkə də leylidir bu qız Qışıma yaz, yazıma sərt qış gəlir Doğulur arzular, ayaq baş gəlir Güləndə də gözlərimdən yaş gəlir Deyirlər gözlər suludur bu qız Sevgimin astarı üzündən baha Çox başlar əydirib nökərə Şaha Cığat eləm Bir də sevmərəm daha Zav Çünki sevəndə deyirlər Dəlidir bu qız Qara gözlər badamı Ay can ay Heyran edir adamı Bir dönüb baxmaq ilə Yandırmış anatamı Qızlar belə deyildi biz tələbə olanda Qızlar belə deyildi biz tələbə olanda Sevdiyim Xətrimə dəymişsən yaman Səndən incimişəm Məni bağışla İncidən sən İnciyəm mən Küsən sən Səndən incimişəm Məni bağışla Sənə qədər Mən özümü öymüşəm Səndən sonra Qürurumu əymişəm
Allah haqqı küsməyimlə ürəyinə dəymişəm. Səndən incimişəm, məni bağışla. Dünya geniş, ətraf dolu adam çox. Könlüm desən, könlüm bütün, gözüm tox. Sənə qurban olum, səndən başqa inciməyə adam yox. Səndən incimişəm, məni bağışla. Səndən incimişəm, məni bağışla. Yenə bu şəhərdə üz-üzə gəldik. Neyləyək, ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədim, məni bağışda. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim, məni bağışda. Ölmədim deyirəm, nə bilim axı, bəlkə də mən sənsiz ölmüşəm de. Aman Allah, laf ağlım apardı. Hansı dağın maralıdı bu gözəl? Ürəyimi öz yerindən qopardı, heç bilmirəm haralıdı bu gözəl. Sözlərinin axşından duymuşam, gözlərinin axşından duymuşam. Məlum məlum baxışından duymuşam, heç bilmirəm haraldı bu gözəl. Fələk, fələk bəhrəm edib çox mizanları. Zülm ilə söndürüb yanan şamları. Hayf gözəllərin gülən damları, mara mora qismət olur dünyada. Quşumda sırğadır, sinəmdə dağdır. Sağ ol. Ağıllı unutmaz nə çəki saldı. Dövlətdən qismətin beş arşın ağdı. Çəkdiyin qovğadı, qaldı dünyada. Yaman mənə baxış şiir deyildim. Sevgini sevgidən seçə bilərəm, sevgi şərbətini içə bilərəm. Mən sənin sadəcə natiq müəllim, könlümdən keçə bilərəm. Amma sənin olmağını yadından çıxar. Bir zaman cavan idim, can dəyərdi hər sözümə. Yaş ötüb qocalmışam, indi baxmayır sözümə. Belə bir söz dəyərdim, ölənə qədər səninləyəm. İndi mən can üstəyəm, o isə görünmür gözümə. İndi mən can üstəyəm, o isə görünmür gözümə. Mən gəzən yerləri gün doğan bilə, hərdən mənə sarı baxa gözəllər. Allah sərinlik gətirə yanan könlümə, çeşmə təşsizlə axa gözəllər. Bağmandı yetirər baxçasında bar, yanağında çiçək sinəsində nar. Bir kəlmə hə desə, ay nur, dünya dağları yaman həvəskardı yoxa gözəllər. Dünya gözəlləşir o gəzəndəşən, kədərindən yağır saçlarıma dən. Nə qədər ürəyə dağ çəkib görən, ürək kağızdan yuxa gözəllər. Qəlbində nə kədər, nə də ah ola. Baxışı amansız bir silah ola. Sinəm hədəf ola, nişangah ola. Tuta kirpiyinlə oxa gözəllər. Zəlim xan, olsundu hər qız hər gəlin, onsuz nə qiyməti göhərin ləlin. Elə əlləşəsən ay natiq müəllim, çatmaya əlin, səni həsrətinlə sıxa gözəllər. Əziziyəm barama, qara teli darama. Əziziyəm barama, qara teli darama. Sənə qurban olaram, yara vurma yaram. Ədalı yar, miskinli yar, onu burax bana gəl, olur mu yar? İki sevda çəkənlərin cəzası var. Onu burax bana gəl, olur mu yar? İki sevda çəkənlərin cəzası var. Gazoz ritmindeyim bunu. Gazoz ritminde.
Maksimi grup. Azizim yan barama, kara teli daramay. Azizim yan barama, kara teli daramay. Yo, ben gazoz ritmi yoktu şeyde. Ha, 9-8 ritim. Gazoz alınmadı. Gazoz alınmadı. Yo, bu da. Sen gel azizim, gel. Aynur, gel. Sen gel. Aynur'umuzu eşi deyim. Gel, sen gel. Bilen gazoz yoktu. Bu ritimde. Gelsin yanımda kalsın, bilirem darhır o yarda, onu o kadar sevirem. Eşki yatmış canıma, gelsin yanımda kalsın, bilirem darhır o yarda, onu o kadar sevirem. Sen
güzel mahnı. Deyirəm ki, bir dənə məqamı soruşmaq istəyirəm sizdən, Aynur. Mən yadımdadır ki, bir müddət oldu ki, siz çıxmadınız, getdiniz, nəsə bir, bilmirəm, uzaqlaşdınız, bilmirəm səbəb nə idi, nəyə görə, niyə görə getdiniz, niyə? Çünki ilk başlayanlardan olmuşsunuz, görün, 2 ildir artıq 30 ilə çatır. 34 il. 34 il bundan qabaq başlayasan, çalışasan, çünki körpə yaşlarınızdan, gənc yaşlarınızdan da yeni yetmə dövrünüzdən. Və sonra nə təkan verdi ki, Aynur birdən? Mən həmişə fikirləşirdim ki, ay Allah, bu qızın gözləri niyə belə bədbindir? Niyə bu qədər belə qəmlidir gözləri? İndi də o günləri bir şəkilmə baxıram. İndi elə deyil. Yox, baxıram, nə qədər olmasa, elə yalçın verişləri bildirəm, yalçın, bax, indi də oxuyuram. Səbə bu gözümün içindəki nədir də? Hər kəs, inanın, tamaşaçılar da onun səhifəmdə yazırlar. Yox, bir söz deyim. Bax, Zahir müəllim, işlərimdə çox tənbəllik, yəni var idi bu müəllimdə. Yəni, bax, nə təkan bax, verdi, deyim, nə qıcıqlandırdı ki, dedin, ay yox, bu nə deməkdir? Mən bir tənə sizə söz deyim. İnsan qarşısına məqsəd qoyandı, Zahir müəllim. Yəni, qarşıma məqsəd qoyursan ki, bugünkü gündə əgər tamaşaçı kütləsi, bir siz müğənni ola bilərsən, mahnıların çox ola bilər, amma səni o qədər də tamaşaçı sevə bilməz. Əgər bugünkü gündə tamaşaçı səni sevirsən, tamaşaçı, bax, mən o gün bir belişlərin birinə giymişəm, o qədər tamaşaçı, Aynur, tüskanı belə saxla, Aynur, belə ol. Artıq baxıram ki, onlar məni hər cür bir şeydə həvəslər görmək stimul, bəli, verirlər. Yəni, mən həmişə demişəm ki, müğənni o vaxt xoşbəxtdir ki, doğrudan da onun tamaşaçı kütləsi çox olur, onu sevirlər. Onu, məsəl üçün, biz indi səhnə hər gün çalışırıq, səhnədə oluruq. İnsanların sənə münasibəti, səni isti-isti qucaqlayıb, xanımlar üzündən öpməyə, hamı da bu sözü deyir. Səni sevirik, səni çox. Bilirsiniz nəyə? Bu bilirsiniz nə deməkdir, Zahir müəllim? O bilirsiniz nəyə heləhəmdə helədir? Çünki onlar sizi körpəlikdən görüblər, onların gözünün qabağında böyümüsünüz. Məsələn, mən necə, məsələn, 18-19-20 yaşlarımdan 22 ildir ki, artıq onların gözünün qarşısında. Bax, xoşbəxtlik insanı belə ruha gətirən, belə yeniliklər istəyirsən. Bayburca biz artıq noyabrın proqramın, efir proqramları indidən artıq hazırlayır ki, biz belə çıxmalıq efirə, bunu hazırlamalıq. Aynur, bəs necə oldu ki, bax, bu qədər müddət aralı qala bildin? Sən qız bir cüsən, mən bilirəm ki, sən işsiz dayana bilmərsən. Biz də görsən ki, yoruluruq. İndiki gündə inan ki, mən gün ərzində sutka 24 saatdir, mən 5 saat yuxu yatıram. Bütün gün ətrafımda olan dostlarım da, Yalçın, o, həm mənim adımı qoyublar ki, o qarışqa var, bütün gün çalışar, işləyər. Allah hamıya öz işində, gücündə irəliləyişi, işləri çox olsun. Tək ki, yaxşı işləri adam başı qarışsın. Yəni, bütün gün mən istirahət nədir bilmirəm. İnsan var istirahət, məsələn, uşaqlar evdə deyir ki, biz açan istəyirəm, gözlüyündə biraz qalıb, biraz da işləyim, biraz da işləyim. Özün, bir sən yorulursan. Amma istirahət üçün bu qədər müddət də çox uydu. Bax, mən bir söz deyim. Günay, axşam proqramdan düşdüm, dedim, artıq dəniz kənarında səhnədiydim. Dedim, bilmirəm, uca məni tanısalar da, kameralar çəksələr də, artıq hər gün bu kablok, ayaqqabı, insan, hər gün eyni. Ayaqqablarımı çıxartdım, dedim, nə olur olsun, uca ayaqlarımdan gedə bilmirəm. Ayaqqablarım əlimdə maşına gəldim, elə əyləşdim ki, uca məni üçün bildiniz necə, yorğunluq, orada da səhnəyə çıxanlar var idi. Məsələn, yorulursan, hərdən deyirəm ki, Aynur, yox, yorulmamalısan, özüm-özümə bildiniz. Yox, yox, Aynur, sən bunu eləməlisən, bunu eləməlisən, bunu eləməlisən, sən sonra 60 yaşında yorularsan. Bax, qarşıma o məqsədi Zahir müəllim qoymuşam, amma hər gün bu qədər yoruluram. İnsan yorulanda bilsiniz necə, bilirəm, sənət dostlarım, bax, indi Rüfət uzaq yoldan gəlib, odur dünən bir işlə. Bizə kənardan baxırlar ki, əşi, nə deyib, amma çox çətindir bizim sənət. Bizim, hə, bax, sizin öz işiniz. Səhər tezdən durursunuz, sizə halal olsun. Valla, bizi bir dəfə səhər verilişinə gəlirik, yorğunluq olur. Amma sizə halal olsun. Mən bütün aparıcılarımıza deyirəm ki, efirdə veriliş aparmaq, efirdə olmaq, bilirsiniz nə qədər məsuliyyətdir, bilirsiniz insana nə qədər enerji, çətindir, Zahir müəllim, axşam verilişiniz var, bu verilişiniz var, ora gedirsiniz, orada çəkiliş eləyirsiniz, çox çətindir. Bayaq Rüfətlə danışırıq, deyir ki, bu yaxınlarda bir yerdə toydaydım, bütün enerjimi aldılar. Yəni ki, qırağdan çox asan görsənir musiqi sənəti, amma yəni ki, həqiqətən çətin deyək, çünki bəzi olur da, bəzən toylarda olur ki, bəzi xarakterli insan olur ki, onu məcbursan yola verəsən, ona görə də əsəbləşirsən və bu əsəb də hamısı stres yığılır, sonra anidən hadisə baş verir. Yox, sən hələ cavansan, qarda, sən niyə elə, anıdan niyə, baş versin, sən hələ təzə baxdan. Yox, mən ümumi danışıram, Zahir müəllim, ümumi danışıram. Elə məşhurlarımız var ki, məsələn, onlar üçün
tənqid edirlər, önəmsəmirlər. Yəni fikir vermirlər. Amma Aynur xanım hər birinə fikir verir. Yəni bəzi addımlar olur. Mən deyirəm ki, falan layihəni eləyək, gerçəkləşdirək. Deyir Yalçın, mən bu layihəni eləsəm sevənlərimi itirərəm. Yəni çox qorxduğum odur Zarim əlim. Deyirəm ki, məsələn, bütün məqamlara diqqət edir. Düzdür, bugünkü gündə müğənniyi, hər bir yeniliyi etməliyik. Çünki tamaşa eyni-eyni. Oturub məsləhətləşəndə uşaqlarla birlikdə axşam yığılırıq ki, bir iclas kimi də keçirilir. Nə eləyə bilər, nəyi necə eləyə bilər? Deyirəm, bir uşaqlar, o mənə demir. Mən, məsəl üçün, dünənləri sizin verilişə bir başqa giyim seçmişdilər mənə. Ki, Aynur, bax, belə giyim. Dedim, siz nə danışsınız, mənim yaşıma. Nə idi? Nə giyim? O qədər də belə abartılı deyildi, amma mən o giyimi özümdə görmədim. Bildiniz necə? Rahat olmayacaq. Həmin deyək bilirəm ki, o tamaşaçı dayı məni sevməz. Deyər, bu niyə belə çıxıb? Düz deyib, boyum zadım indi efirdən bir hündür görsənir. Balaca boy bir şey belə, balaca bir şey. Amma nə qədər olmasa o tamaşaçı fikirləşirsən. Biz siz Günay xanım, Zaru müəllim, insan müğənni ola bilərsən, aktyor, aktrisa, səni sevənlərə dəyər verməlisən. Onların sözləri mən üçün qanundur. Mən hər zaman deyirəm ki, indi məşhur olmağa nə var ki, hər kəs məşhur ola bilər. Əsas məsələ sevilməkdir. Məsələn, mən rəyləri oxuyuram da, hansı müğənni nələr yazırlar, hansı aparıcıya nələr yazırlar. Aynur xanıma, inan Allaha, bəlkə 2 dənə, 3 dənə negativ rəylər olar. Onlardakı məlum masal. Negativ olanda nə olur ki? Nə pisdir ki? Məsələn, elə insan var ki, onun üçün təsir edirdi. O negativ rəylər pis olur. Niyə ki? Təsir edir. Yəni, bir sənətçi üçün ancaq tərif mi deyilməlidir? Doğru deyil, axı, bu da doğru deyil. Çünki insanlar tərif edirlər. Yəni, bir sənət adamı üçün hər cürə söz deyilə bilər. Məsələn, deyirlər, məsələn, mən həzm eləyə bilmirəm. Mən heç o negativ mesajları da pozmuram. Zor, məndə də belədir. Yəni, əsla toxunmuram da. Çünki bilirsiniz niyə? Hər kəs ağzından çıxartdığı söz nədirsə, odur. Danış səni görüm. Yəni, dediyin söz mənə deyilə bilər, amma sənin ağzından çıxır. Mənim ağzımdan çıxmır. Ona görə də orada yazan adam özünü göstərir. Dediyi söz özünə aiddir demirəm, ha. Yəni, sən nə deyirsənsə, biz o deyir, nə danışırıqsa oyuq da. Sokrat deyir ki, danış səni görüm. Danış səni tanıyım. Əgər o adam onu oraya yazırsa, deməli, belə düşünür. Elə düşünürsə, deməli, o elədir. Zahir bəy, etiraf edim ki, məndə... Yəni ki, mən onu niyə silməliyəm? Hər kəs özünü orada izhar eləyir. Məndə canlım sahibələrdir. Negativ ilə, pozitiv ilə özünü izhar eləyirsən sən. Mən ona görə də negativ ola bilər. Niyə olmur ki, Aynura negativ sözlər də deyilə bilər. Deyilməlidir də, sənin adamıdır. Bax, mən bir sözləm, deyilməlidir. Amma sən... O, bəzində sifarişdə olur da, Zahir bəy. Olan olmayan, olsunla, sifarişlə olsun. Neçə ildir sən bu sənətdəsən, bu işin içindəsən? Əzizim, bir var, doğrudan da olanı desinlər. Bir də var, kimsə gözü götürmür, günahı zauru, o içində bilmir neynəsin, pisliyi mənasında desinlər, yazsınlar. Mən Bu şər böhtanlar, qara yaxmalar, ləkələr. Günay bəzən, məsələn, nə qədər sakit görsənsə də, bəzən evdə mənə deyir ki, sən bunun cavabını niyə vermirsən, niyə açıqlama vermirsən, niyə mətbuat konferansı olmur, niyə olmur, deyirəm, sən səbirli ol. Mən nəyi sevirəm? İnsanların fikri dəyişsin, o nifrət eləsinlər. Amma zamanla mən özümü sübut elədikcə, mən o şeyi sübut elədikcə, fikirlər dəyişsin ki, ay dadava, necə zamanında səhv eləmişik bu adama qarşı. Mən anında cavab vermərəm. Bu mənim xarakterimə heç yaxın bir şey deyil. Yətən ki, ürəyini təmiz saxlayasan və bizim həyatımızda bir dəfə belə bir hadisə olub son dönəmlərdə, haradasa bir il bundan qabaq və 40 gün çəkmədi. Həmin o sifarişli olan bütün o hadisə... Ay, sağ ol, bax, mən nə deyirəm, sifarişli olur, olur, məlim. Bir var, mən... Özləri elə bir paylarını aldılar ki, dövlət tərəfindən, qanun tərəfindən. O qədər, biz heç nə, sakit, heç nə cavab verirəm. Bu Zarun belişində də dedim bu sözü, əzizim. Bax, mən bir söz deyim. O, tamaşaçı deyilir sən orayı yazan. Tamaşaçı deyil, öz içimizdəndir. Onun öz adama da başqa bir səhifəsidir, Zarun müəllim, yenə də deyirəm. Aynur, siz əgər bunu bilirsinizsə ki, bunu eləyən kimdir, o sizə heç təsir eləməməlidir. Bilirik. O heç təsir eləməməlidir. Eynən mənim kimi. Elə bir dövlətdə yaşayırıq ki. Bax, Aynurum, çox üzr istəyirəm səndən. 35 ildir ki, bu səhnədəsiniz də, 34-35 ilə Rüfətlə eyni müddətdir də. Gəlmişsiniz, 16-17 yaşından, mənə yaxşı yaşlarından. Sən heç anadan olmamışsın, Aynur. Bir də mənə yaşıq da sizin sənətiniz. 36 yaşı var. İnşallah sən də o boyda bir sənətə sahib olarsan, Sən öz insan, mənə görə səhnə adamı, tanınan adam, ulduz, populyar insan, bilmirəm, hansını qəbul edirsənsə, onu qəbul elə. Özünü sübut eləyib, özünə o qədər inanmalıdır ki, o düşünməməlidir ki, o rəylər ona qarşı olan fikri dəyişə bilər. Ay, Zahir müəllim, mən əziyyət çəkirəm, mən... Yoluram sənətində, başa düşmürsünüz, niyə mənim haqqımda onu yazmalıdır? Yazsın. O yazdığı insan, o yazdığı söz mənə uyğun deyil axı.
Adam bax bunu fikirləşir. Hər bir səviyyəsini göstərir. Bəli, mən də sizlərlə. Dünyada nə aparır? Bax bizim dəyərli. Biz hamı sizi çox sevirik. Siz hamınızın sevimlisiniz. Var olun. Həmişə belə xoş sifət olun. Siz heç görmüşsünüz ki, məsələn, dünyada məşhur ulduzlar var, tanınan. Biz də Azərbaycan çapında tanınan insanlarıq. Görmüsünüzmü ki, onlar dursunlar, məsələn, Madonna dursun, Mənfirəyə bir cavab versin. Gördünüzmü? Yox. Türkan Şorayı, Seda Sayanı, nə bilim, digər məşhurları var, Sezen Aksusu, Ajda Pekanı, indi Seda Sayan təsadüfən ağzıma gəldi, Sezen Aksu. Yəni, mən sənətkarları sayıram, təsadüfən girdi Seda Sayan ora. Yəni, bu sənətkarlar gördünüzmü, heç qalxıb kiməsə cavab versin? Yox. Zaur, ona görə də şairlər eləncə adama deyir ki, yəni, özünüzü yormayın. Yüz yerdən peyvənd et, yüz yerdən də cala. Cır öz kökü üstə cır qalacaqdır. Alçağı ucaltsan ucad dağ kimi, amma yeri gələn kimi alçalacaqdır. Çünki xislətindədir. Bəli, brilliant olsa da qarğa yuvası, adı ki qarğadır, nədir mənası? Meydanda tək qalsa Laçın balası, yenə Laçın kimi vurulacaqdır. Yəni. Atı, at eyləməz qızıldan yəhər. İlan da torpaqdan götürür zəhər. Min illər xaraba qalsa bir şəhər, yenə şəhər olub ucalacaqdır. Səfər, insanları yaxşı tanı. Bəs bundan əvvəlki insanlar hanı? Zaman əlindəki öz kəmanını. Hey çalıb, hey çalır, hey çalacaqdır. Peçat! Deyir ki, Peçat. Elə yapışmısan ki, yıxmağa çalışırsan. Elə bil ayağımdan əjdaha timsah tutub. Bir musiqi verin də, elə bu abu havada da yekunlaşaq. Boğulursan saf suda, sənin yerin bataqlıq. Bəsirətin bağlanıb, gözünü günah tutub. Məkanın zülmət gecə, unutmusan sabahı. Sən məni sevməyirsən, şeytanım bismillahı. Baxışların zəhrimar, gözün ilan yuvası. Haqq qarışqasan, amma başında fil olmaq iddiası. Halına acıyıram, yazıqsan intihası, biraz da qınamıram, ulğumun tamah tutub. Cığatəlin varlığı olub sana dərd qada. Gör nə günə qalıbsan, özünə bax aynada. Bax, mən qalxdıqca göylərə, yellənir səni havada. Burax ayaqlarımdan, əlimdən Allah tutur. Burax ayaqlarımdan, əlimdən Allah tutur. El adamlara fikir verməyin. Boş verin o şeylərin hamısını. Həyat, qəşəng bir dənə oynaq bir hava gəlsin sən. O da bu gündür. O da bu gündür. Bu gündür bu qədər. Sürprizimiz deyəsən qaldı gələnə. Sənə nə dedim? Çünki sən elədin, sən 100% ona zəng elədin. Sən mən heç kimə işlədim. 100% mən inanmıram sənə. Canım gözüm, sən həmişə mənə inan. İnan, mən sənə artıq inanmıram. Sən ona 100% zəng elədin dedin. Sən mənə inan.